Salamlar. Bu videoda MHM həndəsə test bankı dördbucaqlılar və çoxbucaqlılar bölməsi 251-293 arası sualları izah edəcəm. 251-ci suala baxaq. ABCD trapesiyasında AC 4√3, CD 3, BD 11-ə bərabər olarsa, AB-nin uzunluğunu tapın. Şəkildə verilənə görə AC və BD diaqonaları qarşılıqlı perpendikulyardır. Əgər biz D təpə nöqtəsindən AC-yə paralel düz xətt çəksək, həmin düz xətt ta ki AB-nin uzantısı ilə 1 demək, E nöqtəsində kəsişir. DE, DE paraleldir AC-yə və burada paralelogram yaranır. DC ilə çünki AY də bir-birinə paraleldir, DC paraleldir AY. Onda belə çıxır ki, əgər DC-nin uzunluğu 3-ə bərabərdirsə, A-nin də uzunluğu 3-ə bərabərdir. Həmçinin ED AC-yə paralel olduğundan, AC diaqonalı BD-yə perpendikulyadırsa, ED də BD-yə perpendikulyadır. Aha. Demək, aldıq ki, üçbucaq YDB düzbucaqlı üçbucaqdır. YD-nin uzunluğu AC-nin uzunluğu ilə üst-üstə düşür. AC-ni verib 4 kök altda 3. BD-nin də uzunluğu 11 verilibdir. Biz burada üçbucaq YDB-dən yaza bilərik ki 251-dən. Demək, YD-nin kvadratı ilə DB-nin kvadratının cəmi bərabər olacaq YB-nin kvadratına

x də bərabərdir 10. Artıq biz AB-nin uzunluğunu tapmışıq. Cavabımız olacaq 251-ci sualda D variantı. 252-yə baxaq. 252-də ABCD trapesiya. CD paralleldir MN paralleldir AB. CD 12, AB 24 olarsa MN-nin uzunluğunu tapın. Bunu qeyd olaraq yadımıza saxlaya bilərik. Qeyd. Aha trapesiyada diaqonaların kəsişmə nöqtəsindən oturacqlara parallel keçirilmiş düz xətt, yəni MN 2AB/A+B düsturunun köməkliliyi hesablanır. 2*12*24/12+24. Burdan alacağıq 2* demək 12*24 = o bölünsün 36 bərabərdir. 12 ilə 24 12-nin 36-a ixtisar gedir 3-ə, 3-nə 24 də ixtisar gedir 3-ə 8. 2-ni də 8-ə vururuq, cavabımız olur 16. Bu da olduq nömrə 252. Sonra burada həmçinin qeyd etdim ki, MO məsafəsindən də ON məsafəsi bir-birinə bərabərdir. Bu AB bölünsün A+B-yə bərabərdir. Bəzən də belə sual verilir. Yəni bu MN ki var. MN ilə bağlı şərhdə deyilir ki, trapesiyanın daxilinə çəkilmiş çevrənin yan tərəfləri toxunma nöqtələri arasındakı məsafə, həmin bu yazdığımız MN məs o məsafəni bizim üçün ifadə edir. Bunu yaddımızda saxlayaq. Sonra növbəti suala keçək. 253-ə. 253-də verilib ki, ABCD trapesiyadır. 7, A, YD AC-yə perpendik, AD-yə perpendikulyardır. CY və EB bir-birinə bərabərdir. AYD 12-dir. Sonra AD 18 olarsa x+y cəmini tapın. Şəkildə demək olar bütün ə, şərtlər qeyd olunub. Biz Y nöqtəsindən əgər DC və AB-yə paralel bir düz xətt çəksək, Y nöqtəsi BC-nin orta nöqtəsi olduğundan Həmin e, demək, o ta ki digər addı tərəfini n nöqtəsində e, kəsir. Onda n yə olacaq orta xətt. n y orta xəttdir. 18 yarıya bölməl 9 9. Burada düzbucaqlı üçbucaq üç var. Adını qeyd edəcəm. Üçbucaq n d y. Düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqdan artıq orada katetlər məlumdursa, həmin e, Üçbucaqda Pifaqor teoremini tətbiq etməklə yaza bilərik ki, NE-nin kvadratı bərabərdir ND-nin kvadratı + DY-nin kvadratı. Yəni olacaq 9-un kvadratı + 12-nin kvadratı 81 + 144 225. Burdan NE bərabər olacaq 15-ə. Demək, NE 15-ə bərabərdir. EN-yə dedik ki nədir? Orta xətt. Trapeziyada orta xətt oturacaqların cəminin yarısıdır. Yəni 15 bərabər olacaq oturacaqlar x və y verilib, x + y / 2. Burdan x + y bərabər olacaq 30-a. Cavabımız olur 253-də E variantı. 254. 254-də verilib ki ABD trapeziyadır. AE, DY, SF və BF-nə bölənlərdir. AD8BC 10 olarsa AB+CD cəmlini tapın. Mən burada E parçasını uzadacam, AD və BC-ni kəssin. Tutaq ki, AD-ni kəsibdir M nöqtəsində, BC-ni də kəsib bir N nöqtəsində. DE və AE bir tərəfə bitişik, A və D tərəfə bucaqlarının təbölənləri olduğu üçün, tutaq ki, deyək məsələn ə alfa alfa beta beta bölür. Trapeseyanın A və D bucaqlarına tə, ə, demək AVD bucaqlarının cəmi 180 dərəcədir çünki yan tərəfə bitişik bucaqlardır. Trapeseyada yan tərəfə bitişik bucaqların cəmi 180 olur. Ə, onda 2 alfa ilə 2 beta-nın cəmi 180-dursa, belə çıxır ki alfa ilə beta-nın cəmi də 90 dərəcədir. Alfa벳 beta cəmi 90 dərəcədirsə, onda day ayd bucağı ıı, demək necə ıı, bucaq olur? Düzbucaq. Düzbucaq olur. Eləcə də bu üçbucaq olur düzbucaqlı üçbucaq. Üç bu dediyimiz ıı, həmçinin aiddir BFC üçbucağına. Həmin üçbucaq üçündə yenə x x yazsaq, ta ki yy yazsaq, təm bölənlərə görə 2x ilə 2y-nin cəmi 180-dirsə, yenə yan tərəfə büçüklərdir. x və y-nin cəmi 90 dərəcə olur. Onda belə çıxır ki, BFC də yenə həmçinin düzbucaqlı üçbucaqdır. İndi mən biraz burada siləcəm, şəkil çox qarışıq olur. Aha, sadəcə 90 dərəcə olduğunu qeyd edəcəm. Bir də EF-in uzantısı qalsın. Aha, uzantısı qaldı. Düzbucaqlı olduğunu qeyd etdim. Bir də biz burada ə qeyd etməlik nəyi DS ilə DS ilə MY-ə bir-birinə paraleldirsə onda burada çarpaz bucaqlar yaranır. Alfa alfa olur. Həmçində digəri alfaya bərabərdir. Yəni belə çıxır ki, MDY üçbucağı bərabər yanlıdır. Yəni MY MD-yə bərabərdir. MY MD-yə bərabərdir. Digər tərəfdən də AYT-n böləni beta beta bölmüşdü. ME ilə də AB bir-birinə paralel olduğundan AY-ə kəsəndir. Burada yenə çarpaz bucaqlar var. Belə çıxır ki, ME ilə MB bir-birinə bərabərdir. E, digər e, demək burda nə aldıq? ME MD-yə və MA-yə bərabərdir. MD ilə də MA bir-birinə bərabərdir. Demək MD = MA MA o da bərabərdir ME-yə unda 8-in yarısı 4-ə bərabərdir. Hamsı. Aha, demək nə aldıq? MY = 4. O belə. Sonra digər tərəfdən. İndi digər üçbucağa baxaq. Həmişbucaqda da XX qeyd edək. Daçı XX. Sonra DC ilə FN bir-birinə paraleldirsə, burada çarpaz bucaqlar var. Demək, FN ilə NC bir-birinə bərabər olur. Həmçinin FN ilə AB bir-birinə paraleldirsə, bunlar YY olsa, yenə çarpaz bucaqlar var. Belə çıxır ki, FN ilə də MB bir-birinə bərabərdir və demək, nə aldıq? CN bərabərdir NB-yə, o da bərabərdir NF-a bərabər olur 10/2, yəni 5. Aha, bunu da qeyd etdik. NF-i də tapmışıq ki, 5-ə bərabərdir. Bəs biz nəyi axtarırdıq? Əsas bizə lazımi idi MN. MN bərabər oldu ME / EF / FN. MN-i tapmışıq 4dür, 4 / EF özü verib 3dür. FN nəyə bərabərdir? 5-ə. Cəmləyəndə alırıq 12. MN şəkildən də ayrı şəkildə seçilir ki, M e, MD ilə MA, sonra CN ilə MB bir-birinə bərabərdirsə, bu MN orta xəttdir. Trapeziyada da orta xətt oturacaqların cəminin yarısıdır. Yəni bu tapdığımız MN DC ilə AB-nin cəminin yarısıdır. Buradan biz AB ilə CD-nin cəmini də tapa bilərik ki, 12 * 2 = 24-ə bərabərdir. Cavabımız olacaq D variantı. Sonra növbəti suala keçək. 255. 255-də verilib ki ABD trappesiyadır. CD AB-yə paraleldir. AY təm böləndir. CD 2, AD 6, AB 8 olarsa EB-nin EC-yə nisbətini tapın. Yəni şəklin üzərində işləyəcək. Gəl yəni, bu şəkli özümüz çəkək. Çox böyümür burada. bir e, trapeziya çekirik sonra trapeziyada verilip de ayı tembölen DS'nin uzunluğu 2'dir. AD'nin uzunluğu 6'dır. B nöqtəsində qeyd etdik. AB8-ə bərabərdir. EB-nin EC-yə nisbəti lazımdır. EB-nin EC-yə. Mən burada Y nöqtəsindən DC və AB-yə parallel düz xətt çəkirəm. Adlandıraq YK. YK AB-yə paralleldirsə, AY də onu kəsəndirsə, burada çarpaz bucaqlar var. Ta ki A bucağı bölünübdür AY tənböləni ilə 2 alfa bucağına onda e, demək KY KY A ilə YAB çarpazdır. Və alırıq ki, burada bir bərabərlik üçbucağı var. AK tərəfi ilə KY tərəfləri bir-birinə bərabərdir. AK-ya x desək, KD 6-x olar. KY də x-ə bərabər olar. 6-nı buradan silirəm. 6 ümumdü. Aha, indi biz əgər nəsa bir oturacaqlara paralel düz xəttin trapesiyada yan tərəfdən ardığı parçaları biliriksə, həmin düz xəttin uzunluğunu, yəni KY-nin uzunluğunu belə tapa bilərik. KY bərabər 8i vurarıq, 8i vurarıq, 6-x-ə, 6-x-ə bərabər üstəcələk, üstəcələk. Sonra 2-ni vurarıq x-ə, 2-ni vurub x-ə. Sonra bölürük ə adi parçasının uzunluğuna, yəni 6 - x ilə x-in cəmi 6 verir də. Bərabər olacaq k yenə nə götürmüşük x-ə. İndi bu aldığımız tənliyi həll edək. 48 - 8x + 2x = 6x 12x = 48-ə, x-də bərabərdir 4-ə. Aha, x 4 oldu. Demək x 4-dürsə 6 - x də olacaq 6 - 4, yəni 2. Aha. Demək, e, Falest teoreminə görə, Falest deyil də Falest bərabər parçalardır. Demək, e, mütənasib parçalar haqqında teoremə görə deyək. Daha doğrusu elədir. Mütənasib parçalar haqqında teoremə görə də KD-nin KA-ya nisbəti, CY-nin EB-yə nisbətinə bərabərdir. Biz gələ EB-nin EC-yə nisbətini yazırdıq. Onu da silə elə yazaq, çünki elə bizə şərtdə də EB-nin EC-yə istəyir. Onda EB-nin EC-yə nisbəti bərabər olacaq AK-nın KD-yə nisbətinə. Bu yazdığımız mütənasib parçalar haqqında teoremdəndir. AK-nı bilirik. AK 4-dür. KD də 2-yə bərabərdir. 4-ü 2-yə böləndə cavabda 2 alırıq. Demək EB-nin də EC-yə nisbəti məhz 2-yə bərabərdir. Cavabımız olur A variantı. 256-cı suala baxaq. 256 verilib. Şəkildə verilmiş ABCD dördbucaqlısının diaqonaları qarşılıqlı perpendikulyar olarsa, x kvadrat üstə y kvadrat cəmini tapın. Burada düzbucaqlı üçbucaq üç var 4 dənə. Həmin üçbucaqlardan ilk öncə demək olar ki, ə, Demək, ə, bu nöqtəni qeyd etməyib də. Həmin nöqtəni biz özümüz adlandıraq o nda. O O F O G, aha. OF ilə OG o, o, o diaqonaların kəsişmə nöqtəsidir. OF düzbucaqlı üçbucağın, yəni üçbucağın da adını qeyd edirəm. 256-cı sualdır bu. 256-da üçbucaq AOD-dən yaza bilərik ki OF mediyandır. Düzbucaqlı üçbucuğun hipotenusa çəkilmiş medianıdır. Mediyandır. Median olduğu üçün də hipotenuzun yarısına bərabərdir. Yəni OF = AD/2. OF-i də 5 veribsə, biz AD-ni tapırıq ki, AD 10-a bərabərdir. AD-ni tapdıq 10. Həmçinin üçbucaq BOS-dən deyəcək ki, OG mediandır yenə düzbucaqlı üçbucuğun hipotenuzdan çəkilmiş medianıdır və hipotenuzun yarısına bərabərdir, yəni BC-nin yarısıdır. Demək burdan da əgər OG 4-dürsə, BC-nin uzunluğunu tapırıq ki, 8-ə bərabərdir. Aha. İndi tutaq ki, DO parçasını qeyd edək A, OA parçasını qeyd edək B, OB parçasını yazaq, lap OC yazaq. Adlarına uyğun yazaq da. Belə yazaq. OC olsun C. OC-ni C yazaq. OB-ni B yazaq. OA-nı A yazaq. OD-ni kiçik D ilə işarə edəyək. Bu burdakı 4 düzbucaqlı bucağın hər biri üçün Pifaqor teoremini tətbiq edirəm. Yəni birinci olaraq yazıram ki, C kvadratı ilə D kvadratının cəmi X kvadratıdır. Sonra A kvadratı ilə B kvadratının cəmi Y kvadratını verir. Mən bunları cəmləyəndə alıram ki a kvadrat üstəgəl c kvadrat üstəgəl b kvadrat üstəgəl d kvadrat bərabərdir x kvadrat üstəgəl y kvadratına. İndi fikir verirəm ki a kvadratı ilə d kvadratının cəmi a kvadratı ilə d kvadratının cəmi üçbucaq aod üçün aod üçün Nəy verəcək? Əlbəttə ki, onun kvadratını, hipotenuzunu. Onun kvadrat üstəgəl digər tərəfdən də c kvadratı ilə b kvadratının cəmi də üçbucaq BOC üçün verəcək yenə Pifaqor teoremini, yəni hipotenuzun kvadratını verir. Hipotenuzda orada 8 səhkiz idi, 8-in kvadratı. Onda yazmalıyıq onun kvadrat üstəgəl 8-in kvadratı bərabər x kvadrat üstəgəl y kvadrat və burdan da x kvadrat + y kvadrat bərabər olacaq 100 + 64 164-ə. Cavabımız olur B variantı. Keçəy növbəti suala 257. 257-də verilib ki, ABCD trapesiyadır, ABC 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 AB DS-yə paraleldir, ABDS-yə paraleldir. DS məsafəsi 4-dür, DF 7-dir, AB 10-dur, BF-in uzunluğunu tapın. Əgər biz burada E-dən BD-ni bir N nöqtəsində kəsən E-dən BD-ni bir N nöqtəsində kəsən və oturacaqlara paralel bir düz xətt çəksək, aha, çəkdik. Buna da deyək, təq ki N nöqtəsində kəstik. Həmin o NE parçası NE 257 Üçbucaq, üçbucaq B D S-dən NE orta xəttidir. Orta xəttdir. Çünki orada şərtdə verilib ki, BY parçası bərabərdir YB parçasına. NE-ni də biz özümüz paralel çəkdik oturacıklara. Deyə bilərik ki, NE bərabərdir paralel olduğu tərəfin yarısı, yəni DS-nin yarısı. Ə, demək DS necə idi 4 4-ə 2-yə böləndə NY olur 2. NY-ni qeyd etdik 2. Sonra NF-in digər tərəfdən də NF-in FB-yə nisbətinə biz baxacağıq burada çünki oxşarlılıq var. NY ilə AB bir-birinə paralleldir. Burdan çarpaz düz xətlər var. Demək NY ilə AB bir-birinə paralleldir həmin bucaqları qeyd edək. Demək, bucaq NEF-lə bucaq YAB, sonra bucaq e, NEF-lə bucaq NBA bir-birilə çarpazdır. Onda üçbucaq NEF oxşar olur üçbucaq BFA ilə. Oxşarlılıq nisbətinə görə də NF-in BF nisbəti bərabər olacaq NE-nin BA nisbətinə. NE 2 idi, BA da 10dusa 2-nin 5-ə, 1-in 5-i olaraq ixtisar aparsaq. Yəni NF-ə 1 təhqiq yazsaq K, BF yazmalıyıq 5K. Demək, burada qeyd edirəm. K bu da olur 5K. Aha. İndi NB N nöqtəsi də N nöqtəsi də bu BD-nin orta nöqtəsi idi. N nöqtəsi BD-nin orta nöqtəsi idi. Çünki NE üçbucaq BCD-də orta xətt idi. Orta xətt olduğu üçün də BN məsafəsi ND-yə bərabərdir. ND-ni B ilə N-də bir-birinə bərabərdirsə biz yaza bilərik ki ka demək 7^5k b-n də bərabər olacaq 7^ 5k / 2-yə çünki bizə verilib ki d f 7-yə bərabərdir fb-ni də biz nə tapmışıq 5k onda db olacaq 7^5k ə dəyənlə NB də olur 7 + 5k / 2. Digər tərəfdən də biz axı ah, orada görürük ki, NB NB k = 5k 6k-ya da bərabərdir. Demək, NB 6k-ya da bərabərdirsə, burada artıq alırıq 7 + 5k / 2 = 6k-ya. İndi o aldığımız tənliyi həll edirik. 7 + aşağıda yazıram 5k = 12k-ya, burdan 7k bərabərdir 7-yə, k da bərabərdir 1-ə. Biz tapmalıyıq BF-in uzunluğunu. BF-i 5k götürmüşük. 5-i də 1-ə e vuranda cavab verir 5. Variantımız olacaq 257-də A variantı. Sonra 258. 258-də verilib ki, şəkildə verilmiş ABCD trapesiyadır. AB ilə CD bir-birinə paralleldir. DE, AF-ə perpendikulyardır. Burada AD-ni verib 10, AY-ni 8 veribsə AD-dən D-yəni 6 tapa bilərik. Görürsünüz, o, o bizə lazım olacaq. Axıra qədər oxuyaq, hələ ki. CF-lə CF-nə FV bərabərdir. Demək, F nöqtəsi BC-nin orta nöqtəsidir. AD, AY bildik. Y də 3-ə bərabər olarsa, trapesiyanın sahəsini tapın. Buradan belə eləyə bilərik. Əgər mən burdan D və F nöqtələrini birləşdirsəm. Altını bir tərəfdə yazım. D və F nöqtələrini birləşdirsəm. Aha. Onda burada aldığım üçbucağın sahəsi Aha. Burada aldığım üçbucağın sahəsi Həmin trapesiyanın sahəsinin yarısı olacaq. Bunu belə göstəririk, yəni belə isbat edirik. E, Paralloqramda belə bir qayda var idi. Mən indi bunu paralleoqrama tamamlayacam. Demək, F nöqtəsindən keçən adi qay paralel bir düz xətt çəkirəm. Çəkdim. C-ni də həmin düz xəttlə birləşdirirəm, C nöqtəsində. Ta ki e, burada adlandırım. E, hansı hərf yoxdur burada? Tutaq ki M, M hərfi yoxdur, bir də N hərfi. Aha. A e, demək D M N paraleoqramı üçün deyə bilərik ki e, demək S üçbucaq A D F bərabərdir SADMN bölünsün 2. Bunu paraleoqramdan bilirik. Bəs trapeziyada necə göstərə bilərik? Əgər F orta nöqtəsidirsə onda e, burada Demək, MF-nə FN bir-birinə bərabər olur. MF-nə FN bir-birinə bərabərdir. Sonra CFN bucağı ilə də BFN bucaqları qarşılıqlı bucaqlardır deyə bərabərdir. Yəni TBT əlamətinə görə, TBT əlamətinə görə üç S üçbucaq M CF bərabər olacaq. Yəni özləri bərabər olduğu üçün sahələr də bərabərdir. S üçbucaq BFN. Aha. Bu üçbucaqlar bərabərdir və e, TBT əlamətinə görə üçbucaqlar bərabərdir. Onda sahələr də bərabərdir. E, onda belə çıxır ki, bir, həqiqətən də biz e, burada trapesiyanın sahəsi üçün, yəni bu NBF-i simmetrik yuxarı qatlayanda CFM alınır və o da polioqrama tamamlayırsa, həmin polioqramın da sahəsinin yarısı ADF üçbucağının sahəsini verirsə, belə çıxır ki, ets onu tamamlamadan da biz birbaşa deyə bilərik ki, F orta nöqtə olduğu halda həmin ADF A F də A F də deyək. AFD-nin sahəsi AEF üçbucağının sahəsi həmin trapesiyanın sahəsinin yarısı olur. İndi baxaq digər hala. Yəni ə, sahəni hesablayaq görək nə olur burada nə alırıq cavabda. S üçbucaq ADF-in sahəsini tapmaq üçün AF tərəfi bizə lazımdır. 1/2 AF vurulsun həmin tərəfə çəkilmiş hündürlük DN var. Tərəf və həmin tərəfə çəkilmiş hündür DN-i Pifaqor teoremini tapmışıq. Bərabər olacaq 1/2 AF-in uzunluğu 11-dir, DN-in də uzunluğu 6-dır. İxtisar gedir 3 * 11 33 verir. ADF üçbucağının sahəsi 33dirsə, A e, demək DMN palloqramının sahəsi, həmin palloqramın sahəsi də bərabər oldu nəyə? ABCD trapesiyasının sahəsinə 2 vuraq 33, 66 verməlidir. Cavabımız o 258-də C variantı. 259-da Diaqonaları qarşılıqlı perpendikulyar olan ABCD trapesiyasında AB paralleldir DC. DS. DC 4, AB 11 olarsa, BD bərabərdir 12-yə. ABCD trapesiyasının sahəsini tapın. Trapesiyanın sahəsini tapmaq üçün biz bu trapesiyanın hündürlüyünü tapmalıyıq. Mən burdan D nöqtəsindən AC-yə parallel düz xətt çəkəcəm. AC-yə paralel bir düz xətt çəkirik. Həmin düz xətt AB-nin uzantısıyla kəsişdi. Onu da adlandırıram M nöqtəsində kəsişdi. Demək, MD 259-da. MD paralleldir AC-yə. DS də onsuz da AB-yə parallel olduğundan, AM də parallel olacaq. Yəni A A M DC paralelogramdır. paralel Paralelogramdır. Karşı tərəfləri paralel ve beraberdir. MA 4'dür. DS 4 de beraberdir. AS'nin uzunluğunu bilmirik. AS'nin uzunluğunu bilmirik. Ona göre de bilmirik. Ama BD var. BD'nin uzunluğu var. 12'ye beraberdir. Ve burada üç bucağı. M D B düzbucaqlı şbucaqdır. Düz Ona görə ki, əgər AC və AC BD-yə perpendikulyardırsa, MD də AS-yə paraleldirsə, onda MD-nin özü də BD-yə perpendikulyardır. Həmin düzbucaqlı şbucaqdan düz biz AB-ni bilirik, 11-dir. AB 11-dirsə, artıq biz hipotenuzu bilirik. Onda 11-lə 4-ün cəmi 15-dir. Yəni MB-nin uzunluğu BD-nin də uzunluğu 12 veribsə, MD-ni tapa bilərik. Demək, üçbucaq MDB-dən yazmaq olar ki, MD kvadratı bərabərdir 15-in kvadratı çıxılsın 12-nin kvadratı. 225 çıxılsın 144 81. MD bərabər olacaq 9-a. MD-ni tapdıq 9-a. MD-nə görə bizə lazımdır ki, biz D təpə nöqtəsindən AB-yə hündürlük çəkəsək, indi hündürlüyü çəkək. M təpə nöqtəsindən AD-yə hündürlük, AB-yə hündürlük çəkdik. Həmin hündürlük eyni zamanda bu ə, MDB üçbucağının, buna DH deyək, ə, MDB üçbucağının düzbucaqlı şbucanın üç da hipotenuza çəkmiş hündürlüyüdür. Hipotenuza çəkilmiş hündürlüyü də biz AB bölünsün C düsturu ilə tapırdıq. Kadetlərin hasilini hipotenuzun uzunluğuna bölürdük. Elə burada da DH-ı 9 * 12 / 15 ilə hesablaya bilərik. Əgər 3-ə ixtisar aparsaq 4 5 36 bölünsün 5 alırıq. Demək, DH məlum oldu ki 7.2-yə bərabərdir. Artıq trapesiyanın sahəsini hesablaya bilərik. SABCD bərabər olacaq oturacaqların cəminin yarısı ilə hündürlüyün hasilidir. 4 DC-dir, AB-nin də uzunluğu 11-dir bölünsün 2 vursun. Hündürlüyü də tapmışıq 7.2. Bərabərdir 15 bölünsün ki, vuraq, 2 vuraq 7.2 ixtisar gedir 3.6 vursun 15 36-nı 15-ə vursaq 5 dəfə 6 0 18 6 3 0 4 1 yadda 540. Bir də vergül ayırdıq 54. Cavab olacaq 54, variantı olacaq E variantı. 259 oldu cavabımız E variantı. Sonra 260-a baxaq. Şəkildə yan tərəfin uzunluğu 12, diaqonaları qarşılıqla perpendikulyar olan bərabəryanlı trapesiya verilmişdir. DBS bucağı 15 dərəcə olarsa ABCD-nin sahəsini tapın. Demək, şərtdə verilib yan tərəfin uzunluğu 12-dir. Diaqonalar perpendikulyardır, bərabəryanlıdır. DBS də 15-dir. Aha. Bütün demək olar şərtlər şəkildə təsvir olunubdur. Biz bu trapeziyanın sahəsini hesablamalıyıq. Belə eləyə bilərik, mən C nöqtəsindən hündürlük çəksəm. Belə deyək, bu bərabər yanlıdırsa, bərabər ilk öncə burada bucaqları tam tapmaq lazımdır, sonra hündürlük çəkərik. Bucaq yoxdur. Demək, əgər bu bərabər yanlıdırsa, o A ilə diaqonalar bərabər olduğundan O ayna OB də bərabərdir. Diaqonalar qarşılıqlı perpendikulyardırsa AOB bərabəryanlı düzbucaqlı üçbucaqdır. 260 yazırıq. Demək, bərabəryanlı düzbucaqlı üçbucaqdırsa oturacağına biçik bucaqları 45 dərəcə olacaq hər ikisi. 45, 45 45. 45 dərəcə, 45 dərəcə. Belə çıxır ki, bucaq ABC -si 45 + 15 olur 60 dərəcə. İndi hündürüyü çəkə bilərik. Hıh. Hü -hü. Hündürüyü çəkdik. Burdan CH deyək. Üçbucaq CHB-dən 30 dərəcə olacaq bucaq HCB. Çünki ABS bucağı, yəni HBS bucağı olubdur 60 dərəcə. 30 derece bıçak karşısındaki katet hipotenunun 12'in yarısı olur 6 deme HB boş beraber oldu 6 ya c boş da beraber olacak c boş da 12'in deme böldü 6 6 verdi kök 6 3 misli boş benim kök 6 3 misli 6 kök 6 3 a c boş gidiydi 6 kök 6 3 ve burdan AH məsafəsi ilə CH məsafəsi bir-birinə bərabərdir. Çünki üçbucaq üçbucaq AHCD AHCD düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaq üç olduğu üçün ə, həmçinin bucaqlarından biri də, yəni H AC 45 dərəcə olduğundan bərabər yanlı düzbucaqlı üçbucaqdır və AH bərabər h həssə yazmaq olar. h hini biz 6 kök 6, 3 yazmışıqsa ah h də 6 kök 3-ə bərabərdir. Bunu şəkildə qeyd edək. Aha. Bəs ah h nəyə bərabərdir? Ah h oturacaqların bərabər yanlı trapesiyada oturacaqların cəminin yarısıdır. Yəni DS-yə bir x yazsaq, x + 6 kök 6, 3 + 6 bölünsün 2 elə 6 kök 3-ə bərabər olacaq. Buradan x bərabər olur 6 kök 63 - 6. A, x-i də tapdıq. 6 kök 63 - 6. Bəs indi sahəni necə hesablayırıq? S bərabərdir oturacaqların e, cəminin Heç bu bizə lazım deyil. E, elə birbaşa axı bilirik oturacaqların cəminin yarısıdır a h. Elə oradan gedək. Belə uzun uzatmayaq. Belə də yazmaq olar tək-tək təzə əsabi bir nəticəyə gələcək. Ancaq AH ilə bağlı bilirik ki, trapesiyada oturacaqların cəminin yarısı olur, bərabər yanlıda AB ilə CD-nin cəminin yarısı, demək AH-ı verir. Onda biz SABCD-də yaza bilərik ki, AH = CH-ın hasilinə bərabərdir. AH = (AB + CD)/2 * CH deməkdir a h-ı tapmışıq 6 kök 3, c h də 6 kök 3-dür. Vuranda olacaq 100 8. Cavabımız olacaq burada b variantı 260-da. İndi 260-a keçək. Şəkildə verilmiş ABCD düzbucaqlı trapesiyasında CD 9, CE-yi bərabər EB 10, AB 21 olarsa AE-nin uzunluğunu tapın. Burda E nöqtəsi BC-nin orta nöqtəsi verilib. Mən E nöqtəsindən a, oturacaqlara paralel AD-ni bir M nöqtəsində kəsən düz xətt çəkirəm. Oturacaqlara paralel olduğu üçün ME həmçinin perpendikulyardır AD-yə. Perpendikulyardır AD-yə. Perpendikulyardırsa da ya, burada düzbucaqlı bucaq yaranır. İndi biz burada birinci növbədə tapmalıyıq MY-ni və MA-nı. MY-ni orta xətt olduğu üçün oturacaqların cəminin yarısı ilə tapacağıq. Yəni 9 + 21 bölünsün 2 15 verəcək. MY-ni tapmışıq. Bəs MA necə tapacağıq? MA da AD-nin yarısıdır. MA bərabərdir AD bölünsün 2-yə. AD-ni tapmaq üçün C təpə nöqtəsindən məndur oturacağa hündürlük çəkəcəm. C təpə nöqtəsindən hündürlük çəkirəm və CH adlandırıram. Aha. Əgər DC məsafəsi 9sa, AC AH məsafəsi də 9dur. HB məsafəsi 21 - 9 olur 12. BS-nin ümumi uzunluğu 20dirsə, burada artıq düzbucaqlı üçbucaq üç var bir dənədə. Həmin düzbucaqlı üçbucaq üç CHB-dir. Bu düzbucaqlı üçbucaqdan Pifaqor teoreminə görə deyə bilərik ki, CH bərabər kök altından 20-nin kvadratı - 12-nin kvadratı ki altda 400 - 144 256. 256-dan da çıxır 16. A CH 16dısə, demək AD də 16-ya bərabərdir. AD bərabərdir CH. O da bərabərdir 16-ya. Yuxarıda yerinə qoysaq M-ə olacaq 16 bölünsün 2, yəni 8. M-ı da 8 tapmışıqsa, bu dəfə də istifadə edəcək üçbucaq M AY-dan O da düzbucaqlı bucaq idi. Katetlər məlumdur. AE, yəni x lazımdır. X bərabərdir kök altında 8-in kvadratı + 15-in kvadratı. Kök altında 64 + 225. Kök altında olar 289. Cavab da verir burada 17. Cavabımız olacaq 261-də E variantı. Sonra növbəti suala keçək. 262. Şəkildə verilmiş ABCD Düzbucaqlı trapesiyasında AE BC-yə -E perpendikulyardır. CY 3-dür, BY 12-dir. AE 16 olarsa, CD-nin uzunluğunu tapın. Burada e, görəcəyik eləyə bilərik. Bizə birinci CD lazımdır. CD-ni tapmaq üçün AB-ni tapsaq ilk öncə. AB-nin uzunluğu olacaq 16 12. 16 12 demək, Pifaqor teoremini tətbiq edərik. 262 üçbucaq AEB-dən yazmaq olar ki, AB bərabər kök altında 16-nın kvadratı + 12-nin kvadratı 256 + 144 bərabərdir kök altında 400, yəni 20. AB-ni tapmışıq ki, 20-yə bərabərdir. Sonra C nöqtəsindən bəs hündürlük çəksək, C nöqtəsindən hündürlük yox, elə alınmayacaq. Bəs E nöqtəsindən keçən hündürlük çəksək, elə tapa bilərik əslində. E nöqtəsindən keçən hündürlük çəkirəm. A CD, C-ni də uzadıram. Qara rənglə çəkim. Uzatdım. Aha, çəkdim hündürlüyü, adlandırıram h m deyək. m h deyək. m h. m h. Aha. Burda y h-ı biz tapa bilərik. y h bərabərdir düzbucaqlı üçbucağın aeb düzbucaqlı üçbucağın hündürlüyüdür. Katetləri vururuq, bir-birinə bölürük hipotenuzad. Düzbucaqlı üçbucaqda hipotenuzla çəkilmiş hündürlüyü tapmaq üçün katetlər vurulur, hipotenuza bölünür. 16 ilə 20 ixtisar gedir 2-yə 8, 12 böləyə 9, tam, 10, 9.6. Bəs ə, digər tərəfdən də biz burada bilirik ki, CY-nin burada oxşarlığı var. Oxşarlıqda üçbucaq CM Y ilə üçbucaq CMY ilə üçbucaq BE arasındadır. Çünki Y təpəsindəki bucaqlar qarşılıqlı bucaqlardır, bir-birinə bərabərdir. Sonra, ə, hər ikisində 90 dərəcə var ə, və bir üçbucağın iki bucağı, digərinin iki bucağı ilə üst-üstə düşürsə, artıq onlar oxşardılar. Burdan biz deyə bilərik ki, CY-nin CY-nin BY-yə nisbəti bərabər olacaq. MY-nin h y-yə nisbəti. c y-ni 3 vermişdi, b y-ni 12, m y-ni də bilmirik, m y-ə bizə lazımdır. h y bəs h y tapmışıq 9.6. m y bərabər olacaq 9.6 bölünsün 4 2.4. Aha, m y-ni də tapdıq 2.4. 9.6 və 2.4 m h trapesiyanın hündürlüyü olur. m h də ME ilə EH-ın cəminə bərabərdir. Cəmləyəndə alırıq ki 2.4 + 9.6 11 12 olur. Aha. Demək, trapesiyanın artıq hündürlüyü məlumdur. Trapesiyanın hündürlüyü məlumdursa indi bu şəkli siləcəm. Şəkli sildim. İndi C təpə nöqtəsindən çəkirəm həmin hündürlüyü. C tepe nöqtəsindən çəkdim. C h C k, k. k da bərabər olacaq tapdığımız m h-a. Yəni 12-yə. 12 S, bu dəfə də istifadə edək üç bucaq C k dən C dən yaza bilərik ki C e, kvadratı ilə k B nin kvadratı bərabərdir B S nin kvadratına. Yəni KB-nin kvadratı bərabər olacaq. BC 15-dir. 15-in kvadratı çıxılsın 12-nin kvadratı. 225 çıxılsın 144, 81 və KB-ni alırıq ki, 9-a bərabərdir. Əgər KB 9-dursa, AK 20 - 9-nu verir 11. DC də AB-yə paralel olduğundan elə DC-nin də uzunluğu olur 11. 262-də cavab alırıq, B variantı. Sonra növbəti suala baxaq. 263. Şəkildə verilmiş ABD trapesiya e, CD A 6-dır. AB 14, CG və EB CG və EB. Bir-birinə bərabərdir. ABD 64-dür sahəsi. AEB üçbucağının sahəsini tapın. Ə trapesiyan sahəsini veribsə həmin trapesiyanın hündürlüyünü tapa bilərik. Yəni 6 və onun cəminin yarısı vurulsun h trapesiyanın hündürlüyü bərabərdir 64-ə. Buradan 8h bərabərdir 64-ə. h də bərabərdir 8-ə. Deməli trapesiyanın hündürlüyü oldu 8. Mən əgər e nöqtəsindən keçən e nöqtəsindən keçən bir hündürlük çəksəm Aha. Bunu adlandıraram MN. MN elə tapdığımız h-a bərabərdir 8-ə. Y nöqtəsi orta nöqtə olduğu üçün ə, demək MY məsafəsi də bərabər olacaq burda YM məsafəsinə. MY ilə YM bir-birinə bərabər olacaq çünki Y nöqtəsi orta nöqtədir. Ə, demək, onu 4-4 bölünür. Biz artıq AYB üçbucağında hündürlüyü bilirik. Tərəfi də biliriksə, həmin üçbucağın sahəsi, S üçbucaq A E B bərabərdir. Tərəf və həmin tərəfə çəkilmiş hündürlüyün hasilinin yarısı düsturu ilə yazacağıq. 1/2 AB vurulsun EN bərabərdir 1/2 10 vurulsun 8, cavab olacaq 40. Variant olur 263-də A variantı. Sonra növbəti suala baxaq. A, 4 vur 10 yazmalıyam burda. Yanlış yazmışam. E, Burda y en 4-dür. Y en 4-dürsə 1/10 * 4 20 verməlidir. Cavab olur E variantı. Sonra keçə növbəti suala 264-ə. Şəkildə verilmiş ABCD düzbucaqlı trapesiyadır. Y ev orta xəttdir. CD və DA CD və DA bir-birinə bərabərdir. Sonra E və F də orta xəttdə onu bildik. E və F orta nöqtələridir. BC 10-dur. BC-nin də ümumi uzunluğu 10-dur. 5-5 bölünəcək F nöqtəsində. KL məsafəsi 4-ə bərabərdir. ABCD-nin sahəsini tapın. E, burada ta ki DS-yə bir x yazsaq, AD də bir x olacaq. KL məsafəsi AB-yə də y yazıram. KL oturacaqların fərqinin yarısına bərabərdir. Deməli, orta xəttin diaqonalla kəsişdikdə alınan diaqonalla kəsişmə nöqtələri arasındakı məsafə ki var KL, orta xəttin diaqonalla kəsişmə nöqtələri arasındakı məsafə bərabər olacaq oturacaqların fərqinin yarısına, y - x / 2-yə. Bunu bilirik. Yəni burdan alırıq ki, y - x = 8-ə, y = x + 8-ə. Yəni yaza bilərik ki, burda AB məsafəsi x + 8-ə bərabərdir. Mən burdan C nöqtəsindən ağcaq oturacağa perpendikulyar çəksəm, taqiq perpendikulyar çəkdim, CH deyirəm. AC məsafəsi x-ə bərabərdirsə, AH də x-ə bərabərdir. Onda HB-yə 8 qalır. Və CB də 10-a bərabərdir. Heç 5-5 bölməyə ehtiyac yoxdur. Birbaşa bir 10 götürürük. Lazım deyil, yəni bölünməsi. 10-dur. İmami uzunluğu üçbucaq CHB-dən Pifaqor teoremini tətbiq edib yazmaq olar ki, CH-ın kvadratı ilə HB-nin kvadratı bərabərdir CB-nin kvadratına. Buradan CH bərabər olacaq kök altda 10-un kvadratı - 8-in kvadratı kök altda 36 cavab 6 verir CH-ın. CH 6-dırsa, demək AD də 6-ya bərabərdir, həmçinin DS də 6-ya bərabərdir. Artıq bu trapeziyan sahəsini hesablaya bilərik. Oturacaqların cəminin yarısı DC + AB-nin yarısı ilə hündürlüyün hasil, yəni AD-nin hasilinə bərabərdir. DC tapdıq ki 6-dır. AB olacaq 6 + 8, yəni 14. 14 bölünsün 2 vurulsun hündürlük də 6-dır. 3, 3-ü də 20-yə vuranda cavab verir 60 variant olur. C variantı 264-dür. 265-ə baxaq. 265-də şəkildə verilmiş ABCD düzbucaqlı trapesiyasının iti bucağının tən böləni onun diaqonalına bərabərdir. E, demək, CD 6-dır, BC 3√3 olarsa, ADC bucağını tapın. Əgər burada e, AC iti bucağı A təpəsindəki iti bucağını alfa alfa olmaqla iki bucağa bölürsə, DS-nin AB paralel olduğundan DSA BAC bucağına bərabər olacaq. DSA bərabərdir BAC-yə. Yəni burada gördüyümüz o ADS üçbucağının oturacağına bitişik AC oturacağına bitişik bucaqları bərabər olduğundan bu üçbucaq bərabər yanlıdır. Onda belə çıxır ki AD-nin də uzunluğu 6-ya bərabərdir. E, biz burada əgər D təpə nöqtəsindən hündürlük çəksək, həmin hündürlük də DH adlandıraraq BC'ye beraberdir. Yani 3 kök altta 3 Burada 3 bucak A D H'dan yazmak olar ki A, sinus 2 alfa sinus 2 alfa beraberdir. Karşıdaki kat etme Bir de hipotenus ona göre sinustan istifade edirik. DH'ın AD'ye. DH 3 kök altta 3'dü. AD 6'dı. İxtisar gelir ki de kök altta 3. 2 alfa beraberdir. 60 olacak. Alfa beraberdir. 30 derece. amma bizə əsasən 2 alfa lazımdır. Demək, bucaq DAB = 2 alfa o da bərabərdir 60 dərəcə. Bəs ADC bucağını necə tapacağıq? Bucaq ADC ilə bucaq DAB trapesiyanın yan tərəfinə bitişi bucaqlarıdır. Trapesiyada yan tərəfə bitişi bucaqlar oturacaqlar paralel olduğu üçün daxili bir tərəfli bucaqlardır və onların cəmi 180 dərəcədir. ADC ilə DAB DAB-ın cəmi 180-dir. DAB-nı 60 tapmışıqsa, -da ADC-ndə dərəcə ölçüsü 180 - 60 120 olacaq. Cavabımız olur E variantı. Sonra növbəti suala baxaq. 266. ABCD trapesiyasında AB CD-yə parallel-dir. Bu şəkli özümüz çəkməliyik. Bir trapesiya çəkək. 66. AB ilə CD bir-birinə paralleldir. A B C D A və D bucaqlarının təm bölənləri E nöqtəsində kəsişir. Demək, A-nın və D-nin təm bölənləri E nöqtəsində kəsişir. alfa alfa beta beta 2 alfa ilə 2 beta-nın cəmi 180-dirsə, alfa ilə beta-nın cəmi 90 olduğundan, bucaq AED 90 dərəcədir. Onu qeyd edək. E nöqtəsi ilə BC-nin F nöqtəsini birləşdirən düz xətt oturacaqlara paralleldir. Deməli, E nöqtəsi ilə BC-nin F nöqtəsini birləşdirən düz xətt oturacaqlara paralleldir. EF Arədə çəkməmişəm, biraz düzəltdim. Aha, bu düz xətt oturacaqlara paraleldir. Sonra AB 12-dir. AB 12-dir. E 9-dur. CD 18-dir. CD 18 şəkli düz çəkməmişəm, ölçülər düz gəlmir. Yəni munu düzəldəyəm onda. A B C D A indi düz gələcək. ADC 18-dir. AB 12-dir. Yep yenə 9 olaraq qalır. BCDF nöqtəsi olduğu kimi qalır. Digərləri yəni dəyişmir. AD-nin uzunluğunu tapmalıyıq. Mən burada əgər e, nəzərə alsam ki, e, Yep oturacaqlara paralleldir və onu uzatsam Onda həmin düz xəttin uzantısı olan YK, YK deyək. YK də oturacaqlara parallel olacaq. Aha. YK ilə AB bir-birinə paraleldirsə, burada çarpaz bucaqlar yaranır. Demək, bucaq BAE bucaq AKE-ya bərabər olur. Və burdan da görünür ki, AKY üçbucağı bərabər yanlı olur. Yəni KA ilə KY bir-birinə bərabər olur. Həmçinin KY ilə də CD-də bir-birinə parallel olduğundan D yerə kəsəndir. Yenə YDC ilə DYK çarpaz bucaqlardır. Hər ikisi alfadır. Burdan da görürük ki, K D-nin üç bucağı da bərabər yanlı olur. KD və KY bir-birinə bərabər olur. Belə çıxdı ki, K nöqtəsi AD-nin orta nöqtəsidir. Onda KF KF trapeksiyanın orta xəttidir. KF oturacaqlara paralleldir, tərəflərində orta nöqtələrini birləşdirir. KF bərabər olacaq AB + CD / 2, yəni 12 + 18 / 2-yə, 30-a böləndə 15 alırıq. KF 15-dirsə, KY bərabər olacaq 15 - 9, EF-i 9 vermişdi. 6 Demək, K yeni 6 tapdıq. AK də 6-ya bərabərdir. KD də 6-ya bərabərdir. AD də bərabər olacaq 2 vursun 6, 12. Cavab olacaq AD-nin uzunluğu 12, C variantı. Sonra 267. Şəkildə verilmiş ABCD trapesiya BC = 3 vursun EC 3 AB = 2 CD Və ABS-nin sahəsi 120 olarsa, DSC üçbucağının sahəsini tapın. Yəni bu şəkli də özümüz çəkək. Trapeziyadır. D-yi D-yəni verib D-yə xətti verib onu çəkək, sonra adlandırırıq. D, Y, S, B, A. 267. B, S beraber 3, Y, S. B, beraber 3, Y, S. Y, X yazsam B, S olacak 3, X. Y, X ise B, olur 3, X. Onda B, Y de olacak 2, X. B, ni 2, X yazdık. Sonra 3, A, B beraber 2, cd Eğer 3, A, B beraber 2, S'de verilibsə, AB-yə 2k, 2y deyək. CD-də 3y yazmaq olar. AB-yə 2y, e, CD-yə də 3y yaza bilərik. Aha. E, və sahə verilib 120-dir. DS üçbucağının sahəsini tapın. Demək, e, sahəni belə hesablayırıq. 2y + 3y trapesiyada oturacaqların cəminin yarısı e, bərabər olacaq vurulsun h bərabər olacaq 120-yə. Burdan e, sadələşdirsək 5y h = 240-a y * h = olacaq 240-ı 5-ə bölürük 6 4 dəfə. 4 dəfə, bir də 8 dəfə 48 olar. Demək y ilə h-in hasili 48-ə bərabərdir. Bu belə hələ ki qalsın. İndi keçək h. Əsas h aşağı tapmaq lazımdır. Mən burdan həmin o E nöqtəsindən keçən hündürlük çəkəcəm. E nöqtəsindən keçən hündürlük ta ki AB-nin uzantısı ilə kəsişibdir bir M nöqtəsində. DC-ni də N nöqtəsində kəsir. Aha. Həmin orada demək hündürlük Y nöqtəsini MY və Y-nin parçalarına bölünür. Hansı ki, orada üçbucaqlar yaranır, düzbucaqlıq üç bucaqlar. Onlar da bir-birindən oxşar olur. Ona görə ki, burada Y təpəsindəki bucaqlar qarşılıqlı bucaqlardır, bir-birinə bərabərdir. Digər tərəfdən də M təpəsindəki və N təpəsindəki bucaqlar 90 dərəcədir. Bir üçbucağın da iki bucağı digərinki bucağı ilə üst-üstə düşürsə, oxşarlıq əlamətinə görə onlar oxşar olur. Yəni yazmaq olar ki, üçbucaq MEB oxşardır üçbucaq NEC ilə. Onda M-nin NY-yə nisbəti bərabər olacaq B-nin EC-yə nisbətinə b1x də ys də x isə 2x x-ə bölünə 2 verir. Demək, my-nin e, ny-yə nisbəti 2-yə bərabərdir. Demə deyə bilərik ki, e, demək e, h-ə ha, biz ümummilikdə götürmüşükdə m n bərabərdir. mn bərabərdir my + ny bərabər olacaq m y-nin əvəzinə k y yazsaq 2 n y, -y üstəgəl n y, yəni 3 n y-yə. 3 n y, -y. nəyi verir? h-ı verir. Yəni n-yə bərabərdir h bölünsün 3-ə. Aha. n-y-ni tapdıq h bölünsün 3-ə bərabərdir. İndi d y s üçbucağın sahəsini tapaq. S üçbucaq d y s S üçbucaq d y s bərabərdir 1/2 ds vurulsun y n o da bərabər olacaq 1/2 d sə -si nəyə bərabərdir 3 y-yə. Bəs y-n nəyə bərabərdir y n h/3-ə. h/3-ə. Burada 3-lər ixtisar gedir. Bərabər olur y h bölünsün 2-yə. y h-ı neçə tapmışdıq? 48. 48-i 2-yə böləndə alırıq 24. Cavabımız olur 267-də A variantı. Sonra növbəti suala keçək. Şey. 268 Şəkildə verilmiş ABD düzbucaqlı trapesiyadır. YDF, FDK bucaqları bir-birinə bərabərdir. CDK bucağı, CDK bucağı x+10-dur. CDK həmin bucağı qeyd edək, x+10. Aha. Sonra DYB bucağı, DEB bucağı x+70-dir dəki 70. ADF bucağının dərəcə ölçüsünü tapın. Aha. ADF. Aha. ADF-i tapmalıyıq. Gəlin burada ə, biz qeyd edək, tutaq ki, siləcəm sonra. Burda nəzərimdə saxlayım da, sualda 268-dədir. Nə istəyir, onu da yazım. 268 bucaq ADF-i tapmalıyıq. Bucaq ADF-i. İndi DF əgər YDK-nın təm bölənidirsə, onu 2 alfa, ə, yəni alfa alfa bölməli 2 bucağa bölür. Qeyd etdik. Düzbucaqlı trapesiya olduğu üçün A bucağı 90 dərəcədir. Bucaq nə demək? ADE ilə AD ilə bucaq DAY-ın, yəni 90 dərəcənin cəmi Y təpəsindəki xarici bucağı verir üçbucaq ADE üçün. Deməli, üçbucaq ADE üçün DAD-yə bucağı ilə DAY-ın cəmi Y təpəsindəki xarici bucaq, yəni x + 70-i verir. Burdan ADE bucağı ADY bərabər olacaq x + 70 - 90 Yəni x - 20. Aha, bunu da qeyd etdik. x - 20. İndi ADS bucağı da 90 dərəcədir axı. Bucaq ADS nəyə bərabərdir? x - 20 + α + α / x / 10 bərabər olmalıdır 90-a. Burdan 2x + 2α = 90 + 20 - 10-a, yəni 100 dərəcəyə. X ilə α-nın cəmi nəyə bərabər olacaq? 50-yə. İndi biz nəyə axtarırdıq? ADF-i. Bucaq ADF-sə bucaq ADY ilə bucaq YDF-nin cəminə bərabərdir. YDF-nin ADY-nin dərəcə ölçüsü x-20-dir. YDF-nin dərəcə ölçüsü alfadır. Burdan x + alfanı qruplaşdırsaq, x + alfa əvəzinə də tapdığımız 50 dərəcəni yazanda Nə alırıq burdan? 50 - 20 cavab olur 30 dərəcə. Variantımız olacaq C variantı 30 dərəcə. Sonra 269. Şəkildə verilmiş ABCD trapesiyadır. AB ilə CD bir-birinə paralleldir. AB 10'dur. CB 4'dür. Bucaq C 110 dərəcədir. CD 6 olarsa, bucaq D-ni tapın. Mən D təpə, sen təpə nöqtəsindən AD-yə paralel çəkəcəm bir xətt. Aha, AD-yə paralel çəkdim. Və ə, burdan də bilərik ki, 6dsa DC, bunu da adlandırsaq, tutaq ki, CM. AM də 6-ya bərabərdir. Onda MB olacaq 4. 10-dan çıxanda 6-nın 4 qalır. Sonra ə, belə çıxdı ki, MB ilə MB ilə BS bir-birinə bərabər oldu, çünki hər ikisi 4-dür. Və e, burada DS ilə DS ilə MB bir-birinə paralel, CM də kəsəndisə, ta ki CMB-yə bir alfa desəm, e, MCD də, də alfaya bərabərdir. Bərabər yanlı olduğu üçün MCB də alfaya bərabərdir. Demək, 2 alfanın cəmi 269-da 2 alfanın cəmi 110 dərəcədirsə, alfa olacaq 55 dərəcə. 55, 55 qeyd edə bilərik. A e, D C M paralelogramdır. Paralelogram olduğu üçün qarşı tərəflərin e, bir-birinə parallel və bərabər, qarşı bucaqların cəmi də 180 dərəcədir. Qarşı bucaqların cəmi 180-dir. Demək, a, qarşı e, bucaqları bir-birinə bərabərdir, bir tərəfə biçik bucaqların cəmi 180-dir. Yəni biz burada deyə bilərik ki, bucaq ADС ilə bucaq DCM bərabər olmalıdır 180-ə, çünki ikisi də bir tərəfinə bitişik bucaqlardır. Bəs ADS bilmirik x-ə bərabərdir. DCM neçə dərəcə tapdıq? 55 dərəcə. Cəm 180-dir. X bərabərdir 180 - 55 125 dərəcə. Cavab olacaq D variantı 269-da. Sonra növbəti suala baxaq. Növbəti sual olacaq 270. 270-də şəkildə verilmiş ABCD trapesiyadır. CD AB-yə paraleldir. B-yi bərabərdir 3, Y-si B-yə bərabər 3-ü yəzsə. -si. Bunu ta ki yazsaq A B-yə olacaq 3A. Sonra AD perpendikulyardır. AD perpendikulyardır DY-yə. AD-ni 12 verib. DC 3-dür, DY 4-dür. AB oturacağını tapmalıyıq. Gəlin belə eləyək. Mən Y nöqtəsindən çəkəcəm burda AD-ni bir ta ki K nöqtəsində kəsən oturacağılara parallel düz xətt. Demək, Y-dən A dinin K nöqtəsində kəsən, oturacaqlara parallel bir düz xətt çəkdi. EK paralleldir DC, o da paralleldir AB-yə. Sonra burada DK-nın KB-yə nisbəti mütənasib parçalar haqqında teoremə görə yazmaq olar ki, DK-nın KB-yə nisbəti CY-nin YB-yə nisbətinə bərabərdir. C-yə A, B-yə də 3A-dsa, onda elə 1-in 3-ə nisbətinə bərabərdir. Onda demək, cəmi də 12-dirsə, yazmaq olar ki, k + 3k = 12-yə 4k = 12-yə k = 3-ə. Demək, DK məsafəsi 3-ə bərabərdir. AK məsafəsi də olacaq 3-ə vuranda 9. AK-nı da tapdıq, 9-a bərabərdir. Sonra KY məsafəsi olacaq 5. Niyə? Çünki Üçbucaq ADE düzbucaqlı üçbucaqdır. Həmin düzbucaqlı üçbucaqdan da biz Pifaqor teoremini tətbiq etməklə KE kvadratı bərabərdir KD kvadratı üstəgəl DE kvadratı yaza bilərik. 3-ün kvadratı ilə 4-ün kvadratı 25 verir. KE-nin də uzunluğu olur 5-ə. İndi biz burada tətbiq edəcəyik trapesiya üçün oturacaqlara paralel düz xətt çəkilibsə, həmin düz xəttdə oturacağı, e, demək, e, oturacaqların uzunluqları məlumdursa, düz xətt də yan tərəfi müəyyən parçalara bölürsə və həmin parçaların uzunluqları məlumdursa, belə bir bərabərliyimiz var. KI oturacaqlara paralel olmaq şərti ilə yazmaq olar ki, KI bərabərdir 3 vurulsun, 3 vurulsun məlum olanlar hansılardır? 9-la e, demək 3-ə. Hə. 3 vurulsun. 3 vururuq 9-a. Sor üstə gəlinsin. X vurulsun, oturacaqlardan digəri məlum deyil. X vurulsun 3-ə. Bölünsün AD, yəni 3-nə 9-un cəmi 3+9. Demək, bu birinci 3-nə X oturacaqlardı, 9-la 3-də həmin o, demək, yan tərəf böldüyü parçalardı böldüyü 3/9-a bərabərdir. KY-nin də uzunluğu 5 tapmışıq. 5-ə yazaq 27/3x = 5 * 12 = 60. 3x = 60 - 27 33x = 11-ə. Demək, oturacağın uzunluğu olmalı imiş 11. Bunu da bir qeyd kimi yazaq burada qeyd. Bir trapesiya çəkirəm. oturacaqlara paralel hər hansı bir düz xətt çəkirəm. A B C D onu adlandırıram M N BC-nin uzunluğu A olsun, AD-nin uzunluğu B olsun. Yan tərəf üzərində MNV-n parçalara ayırıbdı MN. MN oturacaqlara paralel ehtiyarı bir düz xəttdir deyə, o da paraleldir BC-yə. Yaza bilərik ki MN bərabərdir A-nı vuruq N-ə, B-ni vuruq M-ə. A*N + B*M / M + N. M, M N Sonra keçək 171-ə. Şəkildə verilmiş ABCD trapesiyadır. A bucağı 59 dərəcə, C bucağı 118 dərəcədir. DS3 BC6 olarsa ABCD trapesiyasının sahəsi hansı aralıqda qiymət alır? Biz burada C ıı, təpə nöqtəsindən AD-yə paralel bir düz xətt çəksək, adlandıraq CM. AD-yə paralel çəkdiyimiz üçün 271-də A də CM paralelogram olur. Paralelogramın da qarşı bucaqları bir-birinə bərabərdir. Yəni DAM 59-dusa DCM də 59 dərəcədir. 59. Bəs CM o bizə lazım deyil onsuz da. Yaxşı, olar, onu da qeyd etmək olar. Qeyd edək. Qeyd edək. 118-dən 59 çıxanda yenə 59 dərəcə qalır. CMB də çarpaz bucaqlara görə 59 olur. Çünki DC ilə MB paralleldir, CM də onları kəsəndir. MB olacaq 6. MB-ni tapdıq 6, AM olur 3. Bicə qaldı burada hündürlüyü təyin etmək. Oturacaqlar onsuz da məlumdur. Hündürlüyü bəs necə təyin edə bilərik? MBC bucağını ilk öncə tapaq. Bucaq mbc = 180 - 59°59 = olacaq 180 - 118 62 dərəcə. Aha, qeyd etdik 62 dərəcə. Sonra burdan c təpə nöqtəsindən oturacağıya perpendikulyar çəkdik. 62-dirsə buna h deyək. hcb bucağı olacaq hcb bucağı olacaq. 90-dan 62 çıxanda verir 30, yox 28. Aha, 28 dərəcə. 28 dərəcə təxminən 30 dərəcəyə yaxındı deyək. 62 dərəcədə təxminən ə 60 dərəcəyə yaxındır. Əgər 30 və 60-la hesablasaq, 28-in qarşısında duran katet, yəni 30-un qarşısında duran katet təxminən hb olacaq 3. hb təxminən 3-ə bərabərdir. CH-in də təqribi qiyməti olacaq 3√3. 3√3-dür, yəni hündürlük təxminən 3√3-dür. S nəyə bərabərdir? Oturacaqların cəminin yarısı 3/9-un 2-vurusu 3√3. 6 vurulsun 3 kök 6 də 3 18 kök 6 də 3. Onda kökün altına salsaq 324 vurulsun 3 bərabərdir 972. 972 də təxminən demək deyə bilərik ki 30-un kvadratı 900 verir. 30 30-un kvadratı 900 verir. 31-in kvadratı 961 verir. 31 ilə 32 arasında yerləşən ədəddir. Yəni hər halda bu 30-dan böyükdür. Variantlardan sadəcə olaraq bir dənəsi E variantı 30-dan böyük halına uyğundur. Ona görə cavabımız olur E variantı. 272-də verilib ki, şəkildə verilmiş ABCD bərabər yanlı trapesiyadır. AC 2√3, ABCD trapesiyasının sahəsi 3√2 olarsa CAB bucağının dərəcə ölçüsünü tapın. Burada ə, demək verilmiş trapesiya bərabər yanlıdır. Biz ə, C təpə nöqtəsindən oturacağa perpendikulyar çəksək, onu adlandırsaq CH. Məlumdur ki, oturacaqlar əgər A və B olsa, onda bərabər yanlı trapesiya üçün AH məsafəsi oturacaqların cəminin yarısına bərabərdir ə CH da elə h olaraq qalsın. Burada biz a + b/2 və h-i 2√3 və alfa ilə ifadə etməliyik. Ə, əgər yazsaq ki, sinus alfa sinus alfa bərabər olacaq qarşıdakı katetini, yəni h-ın üçbucaq CH A-dan, düzbucaqlı üçbucaqdan düz Demə trigonometrik nisbətlərdən istifadə edərək sinus alfa bərabərdir h-nin 2 kök altda 3-ə nisbəti, yəni qarşıdakı qadədin hipotenusa nisbəti. Buradan biz h-a deyə bilərik 2 kök altda 3 sinus alfa. Həmçinin yazmaq olar kosinus alfa bərabərdir a + b/2-nin 2 kök altda 3-ə nisbəti. Buradan da

Burda 2 qat argument üsturun tətbiq edirik. 2 kosinus alfa və sinus alfa hasili bizə verəcək sinus 2 alfa. Sinus ki alfa kök altında üçdə kök altında üçə vuran da 3 verir. 3 sinus 2 alfa bərabərdir. Sahəyə neçə vermişdi? 3 kök altında 2. Burdan 3-lər demək e ixtisar gələcək. Alırıq sinus 2 alfa. Sinus 2 alfa bərabərdir Ha, hə, burada bir də 2 vuruğu var, onu da nəzərə alaq. Demək, kök altı 3 vuraq ki, kök altı 3dur. Onda sinus 2 alfa bərabər olacaq 2 də kök altı 2yə. A 2 alfa bərabərdir. Demək, sinus 2 də kök altı 2ni alır 45 dərəcədə. 2 alfa 45dirsə, alfa bərabər olacaq 22.5 dərəcə. Cavabımız olacaq 272-də C variantı. Sonra növbəti suala keçək. 273 Şəkildə verilmiş ABCD trapeziyadır. ABCD'ye paraleldir. 2 vurulsun SK beraberdir. 3 vurulsun BK. Aa, demek onda SK'ya biz 3, BK'ya da 2X deyə bilərik. 3X, BK'ya da 2X dedik. Yani bunu içeride yazalım. 3X'i. 3x de içeride yazıram. Demek ki x de b oldu. A b uzunluğu 8'dir. B uzunluğu dörttür K 3 bucağının sahası 12 olarsa trapeziyanın sahasını tapmalıyım. E, ben mən buradan k nöqtəsindən geçen k nöqtəsindən geçen e, hündürlük çekeceğim. Hansı ki həm trapeziyanın hündürlüğüdür. K nöqtəsindən keçirdik həmin hündürlüğü. adlandıraq MN. Aha, MN adlandırdı. Və burda iki dənə düzbucaqlı üçbucaq üç var. Həmin üçbucaqların adlarını oxuyacağam. Üçbucaq MKS və üçbucaq B, yox, N olacaq. NKB. Bu üçbucaqlar bir-biri ilə oxşardır. Ona görə ki K təpəsindəki bucaqlar qarşıqlı bucaqlardır və bir-biri ilə bərabərdir. Digər bir tərəfdən də bu üçbucaqların bucaqlarından biri 90 dərəcədir hər ikisində. Belə çıxdı ki, bu üçbucaqların iki bucağı digərinin iki bir üçbucaqlardan birinin iki bucağı, digərinin iki bucağı ilə üst-üstə düşür. E, bu da oxşarlıq əlamətidir. E, əgər oxşarlılarsa, MK-nın NK-ya MK nisbəti bərabər olacaq KS-nin KB'yə nisbətinə. KS'nin də KB'yə nisbəti 3x'in 2x'ə nisbəti 3'ün 2'yədir. Yəni MK'nın da MK'nın da NK'ya nisbəti 3'ün 2'yə oldu. Onda biz MK'ya 3K, NK'ya da 2K ya yaza 3K, 2K ya yazmak olar. Ve burada verilibdir ki, Kb'ye 3 bucağının sahəsi 12'dir. Kb'ye 3 bucağının da Demek B-yə tərəfinə çəkilən hündürlük 4-dür. Onda onun sahə düsturunu yaza bilərik. S üçbucaq KBY bərabərdir. Bərabər bərabərdir. bərabərdir 1/2 1/2 BY vurulsun KN bərabər olacaq 12-yə. 1/2 BY 4-dür. KN də 2K-ya bərabərdir. Bərabərdir 12-yə. Burdan K bərabərdir 3 olur. Əgər K3dürsə biz MK-nın da uzunluğunu bilirik, NK-nın da artıq uzunluğunu tapa bilərik. MK bərabər olacaq 3 vurulsun 3, 9. NK bərabər olacaq 2 vurulsun 3, yəni 6. MN MN MK ilə NK-nın cəminə bərabərdir. MN də həmin trapesiyanın hündürlüyüdür. Yəni trapesiyanın hündürlüyü artıq tapdıq ki, 15-ə bərabərdir. Ə, bəs bizə başqa nə lazımdır trapesiyanın sahəsini tapmaq üçün? Oturacaq məlumdur, AB-dir. Böyük oturacaq bilirik, AB-dir, 8-ə bərabərdir. Bir dənə kiçik oturacaq lazımdır. Kiçik oturacağı da oxşarlıqdan tapacaq. Mən burada ə, hündürlüyü siləcəm ki, o kiçik oturacağı tapa bilək. Demək, 3x və 2x-dir. ACK ilə KB. Burada həmçinin üçbucaq CDK ilə üçbucaq B Y K da bir-birilə oxşardır. Çünki DC tərəfi ilə BY tərəfi bir-birilə paraleldir. Burda həm K təpəsindəki bucaqlar bir-birinə bərabər olur, həm də digər tərəfdən də çarp çarpaz bucaqlar var. DCK ilə KBY, sonra CDK ilə demək KYB bir-birilə bərabərdir. Yəni üçbucaq CDK oxşardır üçbucaq BEY ilə. Onda yaza bilərik ki, CD-nin BY-yə nisbəti CK-nın BK-yə nisbətinə bərabərdir. CD-ni bilmirik, CD qalsın. BY-ni bilirik, 4dür. CK nədir? 3x, BK da 2x. Burdan x-lər gedəcək. CD bərabər olur 4 vurulsun 3 bölünsün 2, 6. Aha, CD-n də artıq tapmışıq, 6 onda rahatlıqla sahəni hesablaya bilərik. SABCD bərabər olacaq 2/1 6/8 2/6/8 vurulsun h. h-dan neçə tapmışdıq? 15 vurulsun 15 bərabər olur 7 * 15 cavabda 105 verir. Variantımız olacaq 273-də D variantı. Sonra növbəti suala keçək. 274 A, B, trapeziyadır. 2 vurulsun A, B. Beraberdir. 5 vurulsun C, D'ye beraberdir. Onda biz A, B'ni 5X. A, B'ni 5X götürdük. C, D'ni de götürək A, 2X. C, yazdık. 2X. Aha. Sonra AB beraberdir. 4 vurulsun A, Y. Aha. A, beraberdir. 4 vurulsun A, Y. Onda AB 5x isə, 5x bərabərdir 4 vurulsun AE-yə yazsa, burdan AE olacaq 5x bölünsün 4, yəni 1.25x. Demək AE oldu 1.25x. Bəs EB e, nəyə bərabər olacaq? 5x-də bizə B-yə lazımdır. Mən ona da bir nəzər yetirəm. Lazım olacaq. B-nin BF-yə -ni nisbəti lazımdır. Onda BY-ni də tapmalıyıq. BY bərabər olacaq 5x-1.25x çıxanda verəcək 3 tam 175x. Aha, BE də yazdık 3 tam 175x. Burda üçbucaq DCF ilə üçbucaq EBF bir-birinə oxşardır çünki DC tərəfi ilə BE tərəfi bir-birindən paraleldir. İki paralel düz xəttin üçüncü bir düz xəttə kəsməsindən yaranan çarpaz bucaqlar bir-birinə bərabər olur. DCF ilə demək, F EB çarpazdır, bir-birinə bərabərdir. Sonra CDF bucağı ilə EBF bucaqları çarpazdır, bir-birinə bərabərdir. F təpəsindəki bucaqlar da qarşılıq bucaqlardır. Və bu üç bucaqların bucaqları üst-üstə düşdüyündən oxşarlılıq əlamətinə görə bunlar oxşar olur. Üçbucaq CDF oxşardır üçbucaq EBF-dir. Əmə üçbucaq CDF oxşardır EBF-lə. Onda yazarıq ki, CD-nin EB-yə nisbəti oxşar fiqurların sahələrin nisbəti oxşarlıq əmsalının kvadratına bərabərdir. CD-nin EB-yə nisbəti oxşarlıq əmsalını verirsə, ə, həmin ə, nisbətin kvadratı S üçbucaq CDF-in S üçbucaq BE-yə nisbətini verəcək. CD-yə nə yazmışdı? 2x 2x bölünsün 3.75xn kvadratı. X-lər gedir. 200 bölünsün 375-in kvadratı 25-ə bölünür. 25-i ixtisara aparaq. Görəy nə alınır? 25-ə böləndə 8 düşəcək 200-dən. 375-in də içində 25, 1 dəfə 25 çıxanda 15. 15-də 8. Kvadratı 225-də olacaq 64. Cavabımız olacaq 225-də 64, yəni variant A. Sonra keçək növbəti suala. 275. 275-də verilib. Şəkildə verilmiş ABCD düzbucaqlı trapesiyadır. AD 10-dur. <coughs> Trapesiyanın sahəsi 120-dir. C-yə bərabərdir. B-yə olarsa <coughs> AY-nin uzunluğunu tapın. Əgər trapesiyanın bizə adə hündürlüyünü veribsə, yəni adə burada düzbucaqlı trapesiyada yan tərəflərdən biri oturacaqlara perpendikulyar olur, o da adədir şəkllə görə və hündürlükdür. Yaza bilərik ki, S bərabərdir, tutaq ki, CD a oldu, AB də b oldu. (a+b)/2 * h-ın yerinə 10 yazıram = 120-yə. Buradan a/b/2 = 12 alırıq. Bəs bu nədir? M orta xətt. İndi nəyə görə mən orta xətti vurğuladım? Çünki e nöqtəsindən əgər mən oturacaqlara paralel bir düz xətt çəksəm, həmin oturacaqlara paralel düz xətt e nöqtəsi BC-nin orta nöqtəsi olduğundan MY deyək. MY orta xətti göstərəcək. Və həmçinin bu orta xətt də ə demək ə, AD tərəfinə perpendikulyardır və burada düzbucaqlı bucaq yaranır. Bu düzbucaqlı bucağın AM tərəfi ə, onun yarısına bərabər olur, çünki M nöqtəsi də AD-nin orta nöqtəsidir. Bu hışı silirəm burdan. Demək, ə, MA tərəfi olacaq 5, eləcə də MD tərəfi 5-ə bərabər olur. Ə, yaxşı, burada onda bizə AY-ni tapmaq üçün Pifaqor teoremini tətbiq etməklə sadəcə qalır ə m yeni tapmaq. MY də nəyə bərabərli dedik? Orta xəttə. Orta xəttdə nə tapdıq biz? 12. Demək, MY də 12-yə bərabərdir. Artıq AE-ni tapa bilərik. AE bərabər olacaq kök ha də 12-nin kvadratı + 5-in kvadratı = demək, üçbucaq AME-dən yazdıq bunu. Aha, Pifaqor teoremini tətbiq etdik. 169 oradan da 13 çıxır. Cavabımız olur C variantı 275-də. 276-da şəkildə verilmiş ABCD bərabər yanı trapesiyadır. B təpəsindəki xarici bucağı 144 dərəcə olarsa, AD-yi də 54 dərəcədir. D-yi 4, EB-i 6 olarsa, trapesiyanın sahəsini tapın. Aha. Demək biz burada CBF bucağının köməkləyi ilə CBA bucağını, yəni trapesiyanın oturacağının içi bucağı təyin edə bilərik. 276-da. Deməli, yəni, bucaq CBF CBA. CBA bərabər olacaq 144 dərəcə ilə qonşu bucaq olduğundan 180 - 144 = 36 dərəcə. Və CBA 36 dərəcə olarsa, DAB bucağı da bərabəryanlı trapesiyada olturacağı içki bucaqlar bir-birinə bərabər olduğundan DBA DAB bucağı da DAB bucağı da DAB bucağı da 36 dərəcə olacaq. Aha. 36 dərəcəni yazdık. İndi burada biz DEA bucağını tapsaq, bucaq DEA = 180 - üçbucaq ADE-dən. Üçbucaq A D, DE-dən 180-dən çıxırıq 36 ilə 54-ün cəmini. 180-çıxılsın 90 dərəcə və alırıq 90 dərəcə. Belə çıxır ki, DE isbat etmiş oluruq ki, verilən şərtlərə görə hündürlükdür. Bərabəryanlı trapesiyada DE hündürlük olarsa, EB, yəni o böyük oturacaqdan ayırdığı parçalardan böyüyü oturacaqların cəminin yarısını verir. Yəni burada EB bərabərdir A + B/2 o da 6 verilibdi. DN-in özü də hündürlükdür, h'dir, 4 verilib. Artıq sahəni yaza bilərik. A gəl, ki, + B/2 * h, yəni 6 * 4 cavabımız 24 olur. E, burada bucaqların verilməsində əsas məqsəd DN-i hündürlük verməyibdi. Bucaqlar əsasında biz təyin edirik ki, DI birbaşa AB-yə perpendikulyar olan düz xəttdir, yəni D-yə AB bucağı 90 dərəcədir. Onun əsasında da sahəni tapmaq məqsədi ilə keçək 277-yə. Şəkildə verilmiş ABCD düzbucaqlı trapesiyadır. CD 2-dir, ED 3-dür. AB 6 olarsa, CEB üçbucağının sahəsini tapın. Burdan biz belə eləyə bilərik. Demək oxşarlıqdan istifadə etməklə AY-ni tapa bilərik. Oxşarlıq belə olacaq. Burda DEC bucağına tutaq ki, bir alfa desək, DCE bucağını beta deyəcək. Əgər alfa ilə betdanın cəmi 90 dərəcədirsə, DA düz xəttin açıq bucağa mənə gətirdiyindən, CEB də 90dursa, AEB bucağına beta qalır ki, alfa ilə betdanın da cəmi demək açıq bucaq e, yəni ə, açıq bucağa tamamlasın 90 dərəcə olsun 90 + 90 açıq bucaq olsun. Aha, onda belə çıxır ki, e, AEB üçbucağında da ABY bucağı alfaya bərabər olmalıdır. Yəni üçbucaq DSC 177. DSC oxşardır üçbucaq AST-dəki AYB Aha, A, EB. Oxşarlılıq nisbətini yazmaq olar. DC-nin AE-yə nisbəti bərabərdir. DY-nin DY-nin AB-yə nisbətinə. DC neçədir? 2-dir. DS 2-dir. AE-yə bəs? AE-ni verməyibdir. AE-ni saxladıq. D-i, DY-nin uzunluğunu verib 3, AB-nin də uzunluğunu verilib də 6. Buradan AY bərabər olacaq 2 vursun 6 bölünsün 3, yəni 4. AY-ni tapdıq ki, 4-ə bərabərdir. Ee, i̇ndi isə YBC üçbucağının sahəsini tapmaq üçün CY-ni e, və EB-ni tapsaq, e, katetlərin hasilinin yarısı ilə e, sahəni tapa bilərik. Demək, CY bərabərdir CY üçbucaq CD <coughs> -yə 7-də. Pagor teoreminə görə CE = DY-nin kvadratı + DS-nin kvadratına. O da bərabər olacaq. DY 3-dür. 3-ün kvadratı + 2-nin kvadratı kök altında 13. Sonra 3 bucaq A EB-dən yazarıq ki B = kök altında AY-nin kvadratı ilə AB-nin kvadratının cəmininə O da bərabər olur. 4-ün kvadratı üstəcə 6-nın kvadratı kök altda 16 36 52 verir. E, yəni 2 kök altlı 13 deyə bilərik. S üçbucaq CYB bərabərdir 1/2 CY vurulsun e, BY katetlərin hasilinin yarısı. Düzbucaqlı şbucaqdır. 1/2 kök altda 13 vurulsun 2 kök altda 13 cavab verəcək. 13 variant olacaq 277-də E variantı. Sonra növbəti suala baxaq. 278. Şəkildə verilmiş ABCD bərabəryanlı trapesiyadır. ABD bucağı 15 dərəcə olarsa, BD də, də 6-ya bərabərdirsə ABCD trapesiyasının sahəsini tapın. D təpə nöqtəsindən hündürlüyü çəkirəm. DH. Buna kiçik h hərfi qoyacağam. Bərabəryanlı trapesiya olduğu üçün HB Əgər oturacaqlar DC-ni A-ya bərabər, AB-ni də B-yə bərabər götürsək, burada h -bə bərabər olacaq (a+b)/2-yə. E, Trapeksiyanın da sahəsi məlumdur ki, SABCD 1/2 (a+b) * h düsturu ilə hesablanır. İndi üçbucaq DHB-dən Trigonometrik nisbətlərdən istifadə edərək h-ı və a/b bölünsün 2-ni 6 və 15 dərəcə ilə ifadə edəcək. h-ın 6-ya nisbəti, qarşıdakı katetin hipotenusa nisbəti sinus 15-i verir. Buradan h = 6 sinus 15. Bu birinci bərabərdiyimiz, bunu nəzərdə saxlayırıq. Sonra elə həmin üçbucaqdan da a/b bölünsün 2-nin yenə 6-ya nisbəti, yəni bitişik kətiyətin hipotenuza nisbəti kosinus 15 dərəcəni verir. Buradan da a/b/2 bərabər olur 6 kosinus 15. Bu da ikinci bərabərliyimiz. İndi burada ə, h və a/b/2-nin ifadələrini sahə düsturunda nəzərə almalıyıq. S bərabər olacaq ə, 6 kosinus 15 vurulsun 6 sinus 15 bərabər olur. 6-dan 2 vurğunu ayırsaq 18 sinus 30 dərəcə sinus 30 da 1/2-dir. 2 ki, qat arqument düsturunu tətbiq etdik. 2 sinus 15 cosinus 15 sinus 30-u verir. 18 də 1/2-ə vuranda cavab verir 9. Variant olacaq A variantı 278. 279. Şəkildə verilmiş ABCD trapesiyasında DAB bucağı DAB DAB bucağı ABC bucağına bərabərdir. Əgər DAB bucağı ABC bucağına bərabərdirsə, bu ə, bərabər yanlı trapesiyadır. AB 4-dür, CD 2 olarsa, AC-nin uzunluğunu tapın. Burdan ilk öncə biz ə, 60 dərəcə veribdik hə. Həmin bucaqlarda 60 verim. Gəlin bu şəkli kənarda özümüz çəkək, biraz böyük olsun, üzərində işləyəcəyik bir bərabər yanlı trapesiyadır. Trapesiyada, demək, AC diaqonal çəkilibdi. Aha, adlandıraq. D, C, A, B. B bucağı 60 dərəcədir. Bərabər yanlı olduğunda bucaqların bərabərliyi ilə müəyyən etdik. DC 2-dir, AB 4-dür. AC-nin uzunluğunu tapmalıyıq. Buradan C tepə nöqtəsindən hündürlük çəkəcəm. Hündürlük çəkdim. Buna h deyək. Burda AHB məsafəsi ta ki x olsa, CB məsafəsi olacaq 2x. Ə, la belə x deməyək. Yenə biz HB məsafəsini tapa bilərik. Də oturacaqlar məlumdur. HB məsafəsi bərabərdir oturacaqların fərqinin yarısı 4 - 2 bölünsün 2. Yəni 1, h b 1 olanda c h olacaq kök altı 3. c b də olacaq 2. 30 dərəcə bucaq qarşısında katet ipotenzun yarısı olur. Sonra bəs a h məsafəsi necə təyin edərik? A h məsafəsi də oturacaqların cəminin yarısıdır. Yəni 4 + 2 bölünsün 2-yə bərabərdir. 6/2 o da cavab verir 3. Aha. AH a h məsafəsi də 3-ə bərabərdir. Və üçbucaq a h c-dən rahatlıqla ə sahəni hesablamaq mümkündür. AC-ni tapmaq mümkündür. Pifaqor teoremini tətbiq edirik. Ə, demək, AC bərabər olacaq kök altda AH-ın kvadratı ilə CH-ın kvadratı cəmi. O da bərabərdir kök altda AH neçə verilibdi? 3 üç tapdıq. 3-ün kvadratı CH də kök altda 3 tapmışı. 9 + 3 kök altda 12 O da 2 kök altda 3 verir. Cavab olur 279-da C variantı. 280-ə baxaq. Şəkildə verilmiş ABCD trapesiyadır. DB diaqonalı B bucağının təm bölənidir. Onda ABD alfa olarsa, DBS də alfa bərabərdir. Həmçinin DS ilə AB bir-birinə paralel olduğundan Burda ABD bucağı ilə BDS bucağı çarpaz bucaqlardır və alfaya bərabər olacaq. Belə çıxır ki, üçbucaq demək BSD bərabər yanlıdır. Çünki oturacağa bitiş bucaqları bərabər oldu. DS-ni də 5 tapdıq. Sonra, eee, BS-ni 5 vermişdi, BD-ni 8 vermişdi. AD-nin uzunluğunu tapmalıyıq. Burdan belə eləmək olar. İlk öncə kosinuslar teoremindən istifadə etməklə biz kosinus alfa-nı təyin edə bilərik. Yəni bucağı müəyyən etmək üçün bizə lazım olacaq. Ya da kosinusundan da istifadə etmək olar çünki əgər biz ə, demək üçbucaq onu qeyd etdim. Üçbucaq ADB-dən AD ilə DB-nin kosinusunu tapmaqla ə, əlaqələndirə bilərik. Ə, demək, katet, qarşıdakı katet, bir də bitişik katet var da kotange ilə. Yəni belə bir əlaqələndirmə eləyə bilərik. Yəni birinci növbədə hələ kosinusayfı tapaq. Üçbucaq B ə, 280. BCD-dən. Üçbucaq BCD-dən. Косинус альфаны, косиусlar teoremini tətbiq edirik. Косинусlar teoremi ilə Косинус альфа bərabərdir 5-in kvadratı üstəgəl 8-in kvadratı sıxılsın 5-in kvadratı bölünsün 2 vuraq 5 vuraq 8. 5-in kvadratları gedəcək. 64 bölünsün 80. 8-ə bölürəm. 8 bölə 10 0.8. Aha cosin sayfi 0.8-ə bərabərdir. Cosin sayfanı biliriksə, kotange sayfanı ya da tangens sayfanı tapa bilərik. Tangens sayfanı tapaqda 1 + cosin tangens kvadrat alfa tangens kvadrat alfa bərabərdir 1 bölünsün cosin kvadrat alfa. Buradan tangens kvadrat alfa bərabərdir 1 bölünsün cosin kvadrat alfa - 1. Bərabər olacaq 1 bölünsün 0.8-in kvadratı - 1 bərabərdir Olur, 64də 100 - 1, yəni 64də 36. 64də 36 də 8də 8də 6-nın kvadratıdır. 8də 6-nın kvadratıdır. Ona görə tan qiyməti 8də 6 olur. İndi üçbucaq ADB-dən yazaq ki, AD-nin BD-yə nisbəti tangens alfa-nı verir. Yəni 6-nın 8-ə nisbətini. AD-ni bilmərək, amma BD-nin uzunluğunu bildik ki, 8-dir. Burdan 8-lər ixtisar getsə, belə çıxır ki, AD-nin uzunluğu elə 6-ya bərabərdir. Cavab olacaq 280-də C variantı. Sonra 281. ABS-də düzbucaqlı trappesiyasının A iti bucağının təm böləni BC tərəfini E nöqtəsində kəsir. AB ilə CD bir-birinə paraleldir. AD 15, CD 5 olarsa, AB də 12-dirsə, NC-nin MB-yə nisbətini tapın. Şəkli özümüz çəkəcəyik, şəkil verilmiyibdi. Demə bir düzbucaqlı trapeziya çəkirik. gözümüz çəkək. Aha, düz bucaqlı trapesiya çəkdik. Adlandıraq. Adlandıranda fikir verməliyik ki, AB ilə CD bir-birinə paralel olsun. A B C D Sonra AD 15-dir. AD 15-dir. CD 5-dir. AB 12-dir. AA iti bucağının təm böləni. Ona görə mən AA iti bucaq təyin etdim. Burada iti bucağın təm bölənini BS tərəfini N nöqtəsində kəsir. BS-ni N nöqtəsində kəsəcək. Bir dənə N nöqtəsi seçək. Aynən N nöqtələrini birləşdiririk. Birləşdirdik. Sonra n sinin m-ə nisbətini tapın. Burdan m n nöqtəsindən ad-ni tac bir m nöqtəsində kəsən və oltracaqlara parallel düz xətt çəkirəm. Hı -hı. Bunu adlandırdım m. Aha. Sonra burada ə, a n təmbüləndirsə onda b a a m bucağını alfə alf olmaqlı 2 bucağa bölübdü. NM düz xəttdir, MN düz xəttdir. AB-yə paralel olduğundan, AN də kəsəndirsə, onda burada çarpaz bucaqlar yaranacaq. MNA bucağı bərabər olacaq NAB bucağına. Çarpaz bucaqlardır. İki paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsinə yaranan çarpaz bucaqlar bərabərdir. Digər bir tərəfdən də görürük ki, AMN üçbucağında AN tərəfinə bitişik olan bucaqların hərkəsi alfa oldu. Belə çıxdı ki, MN tərəfi elə MA tərəfinə bərabərdir. Əgər biz burada AM-ə tutaq ki, x yazsaq, onda MN-ə də x yazacağıq. Əgər AM x isə, AD bütünlükdə 15 olduğundan, DM olacaq 15 - x. Və biz ə, burada artı oturacaqlara parallel çəkilmiş hər hansı bir oturacaqlara paralel çəkilmiş hər hansı bir ə, demək düz xəttin uzunluğunu x qəbul etdik. Həmin düz xətt qəbul etdik ki, yan tərəfi 15 - x və x olmaqla iki parçaya bölüdü. Oturacaqlar qiymətləri məlumdur. Onda trapesiya üçün belə bir düstur tətbiq edə bilərik. 5-in x-ə hasili vurulsun 12-nin 15 - x-ə hasili bölünsün 15 = x-ə əmək 5 vurulsun x + 15 - x vurulsun 15 - x vurulsun 12 bölünsün 15 bərabər olacaq x-ə. Sonra 5x + 80 - 12x = 15x-ə 27-dən də 15x-nı 12x-ə cəmləyirik. 15x-dən 12x-i cəmlədik. Oldu 27. 27-dən 5 çıxırıq 22x. 22x bərabərdir 80-ə. x də bərabərdir 90 bölünsün 11-ə. Aha. 90 bölünsün 11 tapdıq. Burdan 15-x-i tapacağıq. 15-ı 11-də 90 bərabər olacaq. bərabərdir 11-də 15 * 11 = 165. 165 - 90 = 75. 16-dən 5 çıxdıq. Iı, demək, verəcək 75. Demək, 75. Bunu da siləy. İndi mütənasib parçalar haqqında teoremi tətbiq edəcəyik. CN-in NB-yə nisbəti = DM-in M-a nisbətini D-ni tapmışıq. 11-də 75 bölünsün M-a nə əvvəlcədən tapdıq ki 11-də 90-dır. 11-də 90. 11-də 75 vurulsun 90-da 11 ixtisar gedir. 5-ə bölsək 5-ə böləndə 15, 5-ə böləndə 18. 3-ə də bölünür. 3-ə də böləndə 5, 3-ə də bölürük 6. 6da 5 verir. Cavabımız olacaq 281-də C variantı. Demək, n-sin m-yə nisbəti 6da 5-dir. Sonuncu yazdığımızın mütənasib parçalar haqqında teoremə əsasən idi. 282. Tərəfləri sayı ardıcıl cüt ədədləri olan iki qabarıq çoxbucaqlının diaqonalarının sayı fərqi 15 olarsa, çoxbucaqların tərəflərinin sayıları cəmi neçədir? Burda deyir ki, tərəfləri sayı ardıcıl cüt ədədlər olan. Demək, birinci çoxbucaqlı üçün tərəf sayı, tutaq ki, n-ə bərabərdir. İkinci çoxbucaqlı üçün isə tərəf sayı, çoxbucaqlı üçün isə ardıcıl cüt ədədlər dediyi deydi, üçün n+2-yə bərabərdir. Bu e, çoxbucaqlının diaqonalarının sayı fərqi 15-dir. Qabarıq çoxbucaqlının diaqonalarının sayı, əgər tərəf sayı ndirsə, n vurulsun n - 3 bölünsün 2-yə bərabərdir. Və ə, minus, deməli, birinci çoxbucaqlıda. Ha, düsturumuz belədir. Qeyd edin. Əgər tərəf sayı ndirsə, bəs n-in yerinə n + 2 qoysaq nəyə bərabər olacaq? n-in yerinə n + 2 qoyanda da olacaq n+2 vurulsun n+2 çıxılsın 3 bölünsün 2. Biraz sadələşdirsək n+2 vurulsun n-1 bölünsün 2. A. İndi belə bir bərabərlik aldıq. Buların fərqi, əlbəttə ki, tərəf sayı çox olanda diaqonal sayı da çox olur da. Biz ikinci çoxbucaqlının diaqonal sayından birinci çoxbucaqlının diaqonal sayını çıxmalıyıq. Yəni n+2 vurulsun n-1 bölünsün 2 minus n vurulsun n-3 bölünsün 2 bərabərdir 15-ə. n kvadrat + 2n - n - 2 minus n kvadrat + 3n bərabərdir 30-a. n kvadratlar gedəcək. n + 3n 4n verir. 4n bərabərdir 32-yə. n də bərabərdir 8-ə. Ən 8-dirsə, n^2 olacaq. 8^2 10. Tərəflərinin sayıları cəmidən 8+10 cavab verəcək 18 variant olacaq 282-də A variantı. 283. Qabarıq 8 bucaqlının ən azı neçə daxili bucağı kör bucaq ola bilər? 1-ci qabarıq 8 bucaqlının daxili bucaqlarının cəmini müəyyən etməliyik daxili bucaqlarının cəmi 180 vurulsun n-2 düsturu ilə hesablanır. Burada da e n-in qiyməti 8-ə bərabərdir. Yəni 180 vurulsun 8-2 = 180 vurulsun 6. 180-i də 6-ya vuranda cavab olacaq 1080. Ə, burada biz ə, əgər ə, daxili bucaqlardan kör bucaq olanları Ən az sayda götürürük isə, onda iti bucaqları ə, mümkün sayda çox götürməliyik. Mümkün qədər çox götürəcək iti bucaqları mümkün qədər çox götürməliyik ki, ə, üstəlik də iti bucağın qiymətini maksimum götürməliyik. Iti bucağın qiymətini maksimum. Yəni ən böyük, ən böyük iti bucağı ola bilər 89 dərəcə. 89 dərəcə. 89 də 89, 89, 89 dərəcə 89. Aha. Iı, bərabərdir 267 mən 3 dənə götürəcəm. Bunu yoxlaya bilərik özümüzdə. 267 alındı və 1080-dən də 267-ni çıxanda 1080-dən çıxılsın 267. bərabər olacaq 3 7-dən 6-nı çıxırıq 1, ona da 8, ona da 2-ni çıxanda 8 olur. 813 İndi 813-ü 3 dənə bucağı mən iti bucaq götürmüşəm axı burada. 3 iti bucaq götürmüşəm. Həmin 813-ü də böləndə e, yerdə qalıb 8 bucaqdan 5-i. 5 yerə böləndə bir dəfə düşür, 8-dən 5 çıxır 3, 31, 6 dəfə düşür. A, demək, 10-un içərisində də yerləşəcək. 10-un içərisində 2 dəfə düşür. 162, 1 qalıq qalır, 162.5. 162.5 bəlli kör bucaqdır uyğun gəlir. Körbucaqdır və 5 dənə 5 dənə körbucaq götürə bildik. Bəs tutaq ki, 5-dən az götürə bilərəmmi? Bunu necə təyin edirəm? 89-u 4 dəfə götürəcəm. 89 / 89 89 / 89 / 89 / 89. 4 dənə bu dəfə götürdüm. 4 iti bucaq. Iti bucaqlarda maksimum seçdim. 489-a vuranda 6 3 yadda, 323 yadda 356. İndi 1080-a yenə 356-nı çıxıram. 1080-dən çıxırıq 356-nı. Ondan 6-nı çıxdıq 4. 7-dən 5 çıxırıq 2 və ondan da 3 çıxanda 724 olur. 724-ü də bu dəfə 4 iti bucaq götürmüşəmsə 4 dənə də kör bucaq olmalıdır. 4-ə böləndə olacaq 181 dərəcə. Görürəm ki 181 dərəcə 180 dərəcədən böyük olur və bu kör bucaq deyil. Ona görə də biz ə, iti bucaqların sayını maksimum 3 dənə götürə bilərik. Artıq 4, ə, 5 və s. götürdükcə alınan bucaqlar ə, iti, kör bucaq olmur. Ə, burada iti bucaqların sayını maksimum 3 iti bucaq götürəndə də ən azı ən azı 5 dənə korbucaq yaranır. Cavabımız olacaq. Demə, sonuncu hal ödəmədi. Bunu silirik. Doğru cavab 5 dənədir. Ən azı 5 dənə götürə bilərik. Sonra 284-də. Şəkildə verilmiş ABC-dir, dördbucaqlıdır. ABC bucağı ilə CAD bucağı bir-birindən bərabərdir. AB AD-yə bərabərdir 12-dir. BC 16, AC 9 olarsa, perimetr ABCD-ni tapın. Birinci növbədə bizə burada lazımdır həmin dördbucaqın CD tərəfini bilmək. Yəni CD tərəfini bilsək, onda dördbucaqın perimetrini hesabla bilərik. Burada nəzərə alsaq ki, bizə üçbucaq ABC-nin ABC bucağı ilə ADS-nin DAS bucağı bərabər verib, A bucağının kosinusunu kosinuslar teoremini tətbiq etməklə taparıq. Kosinus sayfada məlum olduğu halda həmin bucağın qarşısındakı tərəfi, yəni CD-ni müəyyənləşdirmək olar. 284-də 1-ci yazırıq üçbucaq ABC üçün kosinuslar teoremini və kosinus ayfanı təyin edirik. Kosinus ayfa bərabər olacaq 12-nin kvadratı üstəgə 16-nın kvadratı çıxılsın 9 qarşıda durur deyə 9-u çıxırıq. 9-un kvadratı 2 vuraq 12 vursun 16 bərabərdir. 144 / 256 - 81 / 2 vuraq 12 vuraq 16 bərabər olacaq 400 - 81 400 - 81 / 2 * 12 * 16 24 * 16 Belə qala bilər əsəndə, o birində ixtisar gedəcəy yəqin ki. Belə saxlayıram 24 * 16. Heç 24 * 16-ya vurmuram. 24 * 16 qalsın, amma 481 çıxmaq lazımdır. 9 19 319. İndi üçbucaq DAC üçün DAC üçündə Yenə kosinuslar teoremini tətbiq edib bu dəfə DS tərəfini tapırıq. DS bərabər olar. DS kvadrat bərabərdir. 12-nin kvadrat üstəgəl 9-un kvadrat - 2 vur 12 vur 9. Kosinus alfa, kosinus alfa-nın da qiymətini nəyə nə tapdıq? 319 bölünsün 24 vurulsun. 12, 24-lə ixtisar gedir. 225 ə, çıxılsın 16 da 9u vurmalıq 319-a 1 8 yadda 7 yazıram. 9u 1-ə 8 7 yazıram 1 yadda 2871. Ortaq məxrəcə gətirək. 225-i 16-ya vurmalıyıq. 225 * 16 0 3 yadda 5 yazıram 1 yadda 1350 5 2 2 0 0 yazıram 1 yadda 6 olur 3600 3600 çıxılsın, 3600 çıxılsın 2871 bərabər olacaq 9 2 7 729 bölünsün 16. İndi kvadratı 729 bölünsün 16dəsə dəsin özü olacaq 27 bölünsün 4. 27-ni də 4-ə bölürük. 6 dəfə düşürük 24 3 30-un çarxısında 7 dəfə olacaq. 7. 7 bir də 5 olacaq. 6.75. Demək, x-in uzunluğu oldu 6.75. İndi perimetri hesablaya bilərik. P ABCD = 12 + 12 + 16 + 6.75 = 24. 24 üstə 16 gələndə 40. 46.75 75 olur cavabımız variant olacaq B variantı. Soru 285. Bir qabarıq çoxbucağının xarici bucaqları 10, 20, 50 dərəcədir. Bu çoxbucağının qalan xarici bucaqlarının hər biri 40 dərəcə olarsa, həmin çoxbucağının diaqonaları sayını tapın. Demək 285-də ilk növbədə bilirik ki, xarici bucaqlarının cəmi istənilən çoxbucağı üçün 360 dərəcədir və bu dəyişmir. Biz ə, 10, 20, 50-ni cəmləyərik və alarıq 80. Sonra 360 dərəcədən 80 dərəcəni çıxarıq. Yerdə qalan bucaqların cəmi 280 dərəcə olar. 360-dan 80 çıxdı 280. İndi 280 dərəcəni də ə, hər biri 40 dərəcə olduğu üçün 40 dərəcəyə böləndə orada 7 ə bucaq alınır. Demək 3 dənə əvvəlcədən var idi 10 20 50. 7 də 40 dərəcəldirsə, ə, bu çoxbucaqlının tərəfləri say n 3/7 10-a bərabərdir. İndi həmin çoxbucaqlının diaqonalı say tapırıq. n * n - 3 / 2. 10 * 10 - 3 / 2 ixtisar gedir. 5 * 7 cavab verəcək 35 B variantı. 286 Şəkildə verilmiş ABCD düzbucaqlı KL ilə LM bir-birinə perpendikulyardır. TS 3-dür, NS 4-dür. AX AK AKX-dır. X-in də uzunluğunu tapın. Burdan belə eləyə bilərik. Demək, KAL üçbucağı ilə KAL üçbucağı ilə NCD üçbucağı düzbucaqlı üçbucaqlardır. Buşbucaqlar üç üçün Tutaq ki biz qeyd etsək ki, AKL betdadır, ALK da alfaya bərabərdir. AB AB açıq bucaq əmələ gətirdiyindən KLN 90 dərəcədirsə, yerdə qalan digərki bucağın cəmi, as ki AB açıq bucağı LK və LN-nə 3 bucağa bölünürdü. Onlardan biri 90 dərəcədir. Yerdə qalan ikisinin cəmi 90 dərəcə olduğundan, biri alfa, digəri beta olmalıdır. A, betanı qeyd etdik. Sonra burdan biz ə, qeyd eləyə bilərik ki, LB ilə DN çarpazdır. LB ilə LN çarpazdır. NL də onları kəsən düz xəttdir. Aha. LN də kəsən düz xəttdirsə, BLM bucağı, BLM bucağı DNL bucağı ilə çarpaz olur. Onlar bir-birinə bərabərdir. İndi DS düz xəttinin açıq düz, yəni açıq bucaq əmələ gətirdiyini nəzərə alıb deyə bilərik ki, burada yenə NLVNT ilə 2 üç bucağa bölünübdür. NL və NT ilə DC açıq bucaq 3 üç, üç dənə bucağa bölünübdür, 3 hissəyə. O bucaqlardan biri 90 dərəcədir. Biri beta dursa, digəri də alfa olmalıdır ki, cəmi 180 versin. NCT bucağının da düzbucaqlıq bucağıdır. İti bucaqlarından biri alfa dursa, digəri də mütləq beta olmalıdır. Biz alfa ilə beta-nın cəmini əvvəlcədən 90 qəbul etmişdik. Bu belə. İndi gördük ki, burada 286. Üçbucağ NAL oxşardır üçbucağ yox, KA, adını düz yazmadım. Kdo, KAL oxşardır üçbucağ TCN-nə. Üçbucağ TC N ilə. Oxşarlılıq nisbətinə görə KA-nın TS-ya nisbəti AL-in CN-ə nisbətinə KL-in də T-yə nisbətinə bərabərdir. KA bizdə yoxdur, xdir. TS-nin uzunluğu 3dür. AL AL bilmirik CN CN 4dür. AL-də yazıram, bilmirəm. KL bəs KL 8dir. Amma T-ni tapa bilərəm. Demək, düzbucaqlı TSNC üçbucağından Pifaqor teoremini tətbiq etmək nə? Biz yaza bilərik ki NT-nin kvadratı bərabərdir NC-nin kvadratı üstəgəl TS-nin kvadratı. NC 4, 4-ün kvadratı TS də 3-dür, 3-ün kvadratı 25. Burdan NT-nin uzunluğunu tapırıq ki 5-ə bərabərdir. A, NT 5-dir. Onda bu ortadakı bizə ehtiyac deyil. Oradan biz onsuz da x-i tapa bilərik. 5 də 8 və 3 də x kəsrlərindən istifadə edəcək. x/3 = 8/5-ə, x də bərabərdir 24/5-ə. 24-ü 5-ə bölsək 4.8 düşəcək. Cavabımız olur AK-nın uzunluğu x-dir. X də 4.8-dir. Keçən növbəti suala 287. 287-də bizə ABCD-nin kvadratı verilibdi. EB ilə BF parçaları bir-birinə perpendikulyardır. DY 8-dir və CY 2-dir. Kvadratın sahəsini tapmalıyıq. Yəni bu şəkli özümüz çəkək və kvadrat çəkirik. Kvadratı adlandıraq. A, B, D, C. Buradan B-ni xəttin çəkməliyəm. B-yi A-dən Y nöqtəsinə kəsir. D-C-nin uzantısını çəkirəm C-F və B ilə F nöqtələrini birləşdirirəm. Şərta görə EB ilə EF bir-birinə perpendikulyardır. Əgər biz burdan AB-ni uzatsaq, təq ki qeyd etdik, AYB düzbucaqlı üçbucağından AYB bucağını alfa alfa AB-n də beta və qəbul etdik ki, alfa ilə beta-nın cəmi 90 dərəcədir. E, burada görürük ki, AB açıq şüa, açıq e, demək bucağa mənə gətirir, düz xəttdir. Açıq bucaq da B-yə və BF-lə 3 dənə, yəni B-yə və BF şüaları ilə 3 dənə bucağa bölünüb. Bunlardan biri 90-dır, biri betdadır, digər bucağı da biz əlbəttə ki, alfa yazmalıyıq ki, üçünün də cəmi 90 dərəcə versin. A Sonra CF ilə AB düz xətti bir-birinə paralleldirsə, BF də kəsəndirsə, buna bir təklik K deyirəm. K BF bucağı BFC bucağına bərabərdir. Onu da qeyd edirik alfa. Burda BCF bucağı yenə 90 dərəcədir. BCF düzbucaqlı üçbucağında iti bucaqlardan biri alfa dsa, digər iti bucaq da mütləq beta olacaq. Və Üçbucaq A E B üçbucaq C F B üçün. Bir tərəf AB tərəfi və ona bitişi bucaqları 90 və beta. Digər CF bucağının BS tərəfi və ona bitişi olan bucaqları, yəni 90 və beta ilə üst üstə düşdüyündən bu üç bucaqlar bir-birinə bərabərdir. B T B əlamətinə görə. Əgər bərabərdirsə onların uyğun tərəfləri də bərabər olacaq. Yəni AE tərəfi bərabər olmalıdır CF tərəfinə. CF-i vermişdik ki, onda AE də 2-dir. AE 2-dirsə, E-də 8 isə kvadratın tərəfi ə, olacaq 8+2=10. Onda SABCD kvadratın sahəsi olacaq onun kvadratı. Cavabımız olar 100, variant C. 288 ABCD kvadratının AD və BS qarşı tərəfləri üzərində uyğun olaraq K və Y nöqtələri ə, götürülmüşdür. AK = YC = 1, KY = 2√5 olarsa, kvadratın perimetrini tapın. Kvadrat çəkməliyik ABCD kvadratı. Kvadratın AD və BS qarşı tərəfləri üzərində Burda qeyd edək 988. Demək, adlandıraq A, B, C, D. AD və BS qarşı tərəfləri üzərində uyğun olaraq K və Y nöqtələri seçilibdir. AK məsafəsi də 1dir, YC məsafəsi də 1-ə bərabərdir. Mən onda belə seçməliyik. AK da 1 olsun, YC də 1 olsun. Sonra KY uzunluğu 2√5-dir. KY-ni birləşdirərik birlaştırdıq. Uzunluğu 2√5-dir. 2√5 olarsa kvadratın perimetrin tapın. Kvadratın tərəfini tapmalıyıq. Mən burdan E nöqtəsindən oturacağı perpendikulyar düz xəçrayı isəm, yəni AD-yə. Həmin ta ki H nöqtəsində AD-nin kəssəbdir. Buna HD deyək. Orda düzbucaqlıq bucaq yaranır. HD məsafəsi də 1-ə bərabərdir. KH-ı da x deyə bilərik. Demək kvadratın tərəfi nə oldu? 1/√x + 1, yəni x/2. Həmçinin YH da CD-yə parallel olduğundan CD x/2-dir, kvadratın tərəfidir. Onda YH də x/2-yə bərabərdir. Burda üçbucaq AKH-dən Pifaqor teoremini tətbiq edirik. KH-dən Yazırıq ki, x kvadrat üstü gəl, x üstü gəl 2-nin kvadratı bərabərdir. 2 kök altta 5-in kvadratına. 2x kvadrat üstü gəl, 4x üstü gəl, 4 bərabərdir 20-yə. 2x kvadrat üstü gəl, 4x çıxılsın 16 bərabər 0-a. 2-yə bölürü x kvadrat üstü gəl, 2x çıxılsın 8 bərabər 0-a. Viyet teoremi ilə kökləri tapsaq, 2, 6 toplayanda. E, demek ki, mənfi 2 verməlidir. Yox, 2 ilə 6 yox, 2 ilə 4. Toplayanda -2 verir, -4-n 2-dir. Vuranda da 8 verməlidir. Mənfi -8 ödəyir. Ancaq mənfi olmayacaq, yəni 2-yə bərabərdir. Kvadratın tərəfi a bərabər olacaq x/2-yə, yəni 2/2 4-ə. Perimetr bərabərdir 4a-ya, 4 vurulsun 4 bərabərdir 16-ya. Cavabımız or ki 88-də a variantı. 289-a baxaq. 289-da verilib ki, kvadratın A təpəsi ilə qarşı CD tərəfinin E nöqtəsi birləşdirilmişdir. Yine kvadrat çəkməliyik 289-da. Adlandıraq ABCD. A B C D deyir ki A təpəsi ilə CD-nin E nöqtəsi birləşdirilibdi. CD üzərinə bir E nöqtəsi seçirəm. A nöqtəsi ilə həmin nöqtəni birləşdirirəm. Sonra B-dən endirilmiş perpendikulyar G nöqtəsində, D-dən endirilmiş perpendikulyar F nöqtəsində kəsir AY-ni. Demək B-dən və D nöqtələrindən AY-ə perpendikulyar düz xətlər çəkməliyik, həm B-dən, həm də D-dən. Çəkdik. Burda B-dən endirilən perpendikulyar AY-ni kəsir G nöqtəsində, D-dən endirilmiş perpendikulyarda F nöqtəsində kəsir. Sonra Sonra burada bizə verilib EF məsafəsi 1-dir. AB məsafəsi 2√3-dür. AB yazaq 2√5, hə, 2√5-dir. BG-nin uzunluğunu tapmalıyıq. BG-nin BG-a hə, da deyək x. Ə burda belə eləyə bilərik. 1-ci növbədə tutaq ki, mən üçbucaq BAG-də BAG bucağını alfa götürmüşəm. Üçbucaq DAF-də demə DAF üçündə DAF bucağını beta götürmüşəm. Alfa ilə beta-nın cəmi 90 dərəcə verməlidir. Alfa ilə beta-nın cəmi 90-dır. Onda BAG BAG üçbucağında ABG bucağı da betaya bərabər olmalıdır ki, iti bucaqların cəmi 90 versin. Həmçinin e, FAD3 bucağında da FDA bucağı alfa bərabər olmalıdır ki, yenə iti bucaqların cəmi 90 dərəcə versin. Ta də ki AG-yə bir x deyək, AG-yə bir e, başqa hərf deyək də. AG-yə deyək e, AG olsun. Və BG olsun x, y e, yox. BC olsun x. BX olsun, AG-yə 1, AD-yə QF-ə deyək bir B hərfi. Aha. Görürük ki, üçbucaq ABG və üçbucaq demək, A dedim isə D-dən başlamalıyam. Yani DAF. Aha. Bir-birinə bərabərdir. Ona görə ki, həmin üçbucaqlarda AB tərəfindən AB tərəfi bir-birinə bərabərdir çünki həmin tərəflər kvadratın tərəfləridir və bir-birinə bərabərlər. Bu tərəflərə bitişik olan bucaqlar da beta, alfa, beta, alfa e, olmaqla bir-birinə bərabər oldu. Yəni e, bir üçbucağın iki tərəfi İç bir tərəfi və ona biz çəki bucağı, digərinin bir tərəfi və ona bir dişəki bucağına bərabərdirsə, bu üçbucaqlar BTB əlamətinə görə bərabərdirlər. Bərabər üçbucaqların uyğun tərəfləri və uyğun bucaqları bir-birinə bərabər olur. Yəni biz x-ə a/b deyə bilərik. X-ə a/b yaza bilərik. Burada BG tərəfi ilə BG tərəfi ilə AE tərəfi bir-birinə bərabərdir. A X'e yazdık. A üstü gel B. BG'nin uzunluğu AF'nin üst düştü. düşdü. Bəs e, burada e, DF üçün ne yazmak olar? DF üçün yazmak olar ki DF DF beraberdir AG'ye. Aha A, AG neye beraberdir? A'ya. yazdık A'ya. İndi üç bucağı a d y-dən ady-dən d f e, hündürlükdür hipotenuzə çəkilmiş hündürlükdür nəzərə alsaq d f üçün yazmaq olar ki d f kvadrat bərabərdir a f vurulsun f y yəni a kvadrat bərabərdir a f a üstə gəl b vurulsun 1-ə burdan a kvadrat bərabər olacaq a üstə gəl b-yə Ə, bəs sonra yaza bilərik ki bu 1-ci bərabərliyimiz. Bir də yazmaq olar ki üçbucaq üçbucaq demək adını yazım burada ə, A D F-dən A D F-dən Pifaqor teoreminə görə A kvadratı ilə A üstəgəl B-nin kvadratı cəmi bərabər olacaq 2 kök altı 5-in kvadratına. 2 kök altı 5-in kvadratına. Yəni a kvadrat üstəgəl a/b-nin üstə də kvadratı bizə a üstü 4 verir. Demə buradan a/b-nin kvadratı bərabərdir a üstü 4. Bərabər olacaq 20-yə. a üstü 4 + a kvadrat - 20 = 0. -a a kvadratına köklər tapa bilərik 4-nə -1 toplayanda -1 vuranda -20. Veri -5 olmaz. a-nın qiymətini burdan tapırıq 2-yə bərabərdir. a-nın qiyməti 2dirsə yerinə qoyanda e, a kvadrat bərabər a üstəgəl b bərabərliyində 2-nin kvadratı bərabərdir 2 üstəgəl b-yə, b də bərabərdir 4-çıxılsın 2, yəni 2-yə. b-nin də qiyməti 2 oldu, a-nın da qiyməti 2-yə bərabər oldu. BC a ilə B-nin cəmininə bərabər idi. Bərabər olacaq 2 üstdə 2, yəni 4. Cavabımız olur 289-da D variantı. Sonra növbəti suala baxaq. 290. ABC ti kvadratının AB və AD tərəflərinin ortası F və E nöqtələri ilə qeyd olunmuşdur. B-yə və D-yəv parçaları G nöqtəsində kəsişir. GH AB-yə perpendikulyardır. AB 12 olarsa GH-ın uzunluğunu tapın. Şəkli çəkək, şəkil üzərində baxaq. Burada e, demək ABCD kvadratı çəkilməlidir əvvəlcə 290-da. Kvadratın AB və AD tərəflərinin ortası F və E nöqtələri verilibdi. Aha. Adlandıraq. A B A B C D A B-nin orta nöqtəsi F-dir və A D-nin də orta nöqtəsi E-dir. B E və D F B E-nə D F-i birləşdirməliyik. Bu B E-dir, bir də D F. D F nöqtələri G nöqtəsində kəsişir. Bunu qeyd edək, G nöqtəsi GH AB-yə perpendikulyardır. G nöqtəsindən deməli biz perpendikulyar düz xətt çək, düz xətt çəkirik AB-yə. Onu da adlandırıq GH. AB-nin uzunluğu 12-dir. AB 12-dir. GH-ın uzunluğunu tapın. Əgər biz burdan B və D nöqtələrini birləşdirsək, B və D nöqtələrini. Üçbucağ ABD üçün deyə bilərik ki, DF Demək, üçbucaq ABD üçün DF və BE tərəflərin orta nöqtələrini birləşdirdiyindən mediandır. Aha. Demək, mediandır. Mediandırsa C nöqtəsi, yəni həmin düz xətlərin kəşmə nöqtəsi ağırlıq mərkəzidir. Demək, K ağırlıq mərkəzidir. Ağırlıq mərkəzində medianlar təpə nöqtəsindən başlayaraq 2:1 nisbətində bölünür. Yəni biz təyin edirik ki, BG-nin BG-nin GY-yə nisbəti 2:1-dir. Burada e, GH düz xəttdir. AB-yə perpendikulyar olduğundan AE-yə paraleldir. Yəni ə oxşarlığı var. GH paraleldir. AE olduğundan uyğun bucaqlar bərabər olacaq. Bunlardan biri 90 dərəcədir, onu bilirik. Digər uyğun bucağımız da BGH-nə BYA bucaqlarla bir-birinə bərabərdir. Yəni üçbucaq BGH oxşardır üçbucaq BYA ilə. Yaza bilərik ki, GH-ın e, YA-ya nisbəti bərabər olacaq BG-nin e, BY-ya nisbətinə. GH olduğu kimi qalır. GH bölünsün. AY e, AD-nin yarısına bərabərdir. 6x6 kvadrat olduğu üçün bütün tərəfləri 12-dir. AD-nin yarısı 6 olur. 6-ya nisbəti bərabərdir SBG-nin B-yə nisbətini necə tapacaq? BG-yə biz 2x yazsaq, GY-yə də x yazsaq, BG-yə 2x yazarıq. B-yə olacaq ümumilikdə 3x. Demək, 2x-in 3x-ə nisbəti. Burada x-ə gedəcək. GH məsafəsi bərabərdir 6 vurulsun 2 bölünsün 3. Cavab olacaq 4 variant olur B variantı. Sonra növbəti sual 291 291'den şəkildə verilmiş ABCD kvadratdır. SK DF perpendikulyardır. BK'nın uzunluğu 3'e beraberdir. Qeyd edək BK 3'dür. BK 3'dür. Sonra AF'in uzunluğu ümumilikdə 12 verilibdir. ə və kvadratdır. Deməli, bu ABCD kvadratdır. CK ilə də demək verilib ki, D bir-birinə perpendikulyardır. FCD üçbucağının sahəsini tapmalıyıq. AK-ya x yazaq. BF olacaq 12-x olsun. BF bərabərdir 12-x/3 olur 9-x. BF oldu 9-x. Sonra. Burda baxsaq, demək DC-y x+3 yaza bilərik, çünki kvadratın tərəfidir. İndi üçbucaq 291-də. Üçbucaq DCE və üçbucaq DCE və üçbucaq demək CM KB, yoxsa CBK. Aha, CBK üçbucaqlarına baxsaq, onlar bərabərdir. Ona görə ki C DE CDY bucağı ilə rəngin dəyişim. CD-y bucağa bir alfa yazıram. E, Burdan demək CH e, CHD-yə perpendikulyar olduğundan üçbucaq CHD-də C bucağı olacaq beta. Alfa ilə beta-nın cəmini qəbul edirik ki, 90 dərəcə bərabərdir. E, onda HC-y bucağı da alfa olmalıdır ki, C tərəfindəki bucaq 90 dərəcə olsun, kvadrat olduğu üçün. E, digər tərəfdən də e, biz görürük ki, e, artıq CBK-da axı düzbucaqlı üçbucaqdır. Onun iti bucaqlarından biri alfadsa, digər iti bucaq da mütləq betd olmalıdır ki, cəmi 90 dərəcə versin. Yəni DS-yə üçbucağının DS tərəfi bərabərdir CB-yə üçbucağının CB tərəfinə, hər ikisi x+3-dür kvadratın tərəfidir. Həmin tərəfə bitişik olan bucaqlar, yəni DS-yə bitişik bucaqlar alfa və 90 dərəcədir, həmçinin BS-yə bitişib olan bucaqlar alfa və 90 dərəcədir. Demək ki, bu üç bucaqlar BTB əlamətinə görə bir-birinə bərabərdir. Bərabərdirsə biz deyə bilərik ki, CE = BK-ya. BK 3düsə C-yə də 3ə bərabərdir. A burdan C-yə 3 yazaq bilərik. Sonra ə, həmçinin ə, D Y D Y ə, yox D Y-yə bizə lazım deyil. Onda Y B-yə baxaq. Y B-də əgər D C ilə C B x + 3-dürsə, C B də bərabərdir x + 3-ə, yəni C Y ilə Y B-nin cəminə, C Y ilə Y B-nin cəminə. C Y-ni 3 götürmüşüksə, Y B-yə də x yazmalıyıq. Deməli Y B-ni də təyin etdik ki, x-ə bərabərdir. İndi mən şəkilin üzərindəkiləri siləcəm. Bərabərliyi artıq təyin etmişik. E, burada oxşarlılıq var. Oxşarlıqdan istifadə edəcəm. Demək, e, əslində belə qala bilər. Bir dənə burada o bu, betdanı siləy. 90 dərəcə qalsın. Alfa-nı da siləy. Yerdə qalanları qala bilər. İndi oxşarlığa baxaq. Üçbucaq DCY ilə DSY ilə üçbucaq CF <coughs> BS bir-birilə oxşardı. Adlarını qeyd edirəm. DC tərəfi DC tərəfi paraleldir BF-ə. E, onda iki parallel düz düzxat, xəttin üçüncü düz xəttlə əmələ gətirdiyi çarpaz bucaqlar bərabər olduğundan yazmaq olar ki, bucaq DCY bucaq YBF-ə bərabərdir. Hər ikisi 90 dərəcədir. Həmçinin bucaq c d f ilə bucaq y f b yenə çarpaz bucaqlar olduğundan alfa bərabərdir. Bir üçbucağında iki bucaq digər iki bucağı ilə üst-üstə düşürsə, oxşarlılıq əlamətinə görə onlar oxşar olur. Yəni üçbucaq c d y oxşardır üçbucaq f b y ilə Oxşarlılıq nisbətini yazsaq CD-nin FB-yə nisbəti DE-nin BY-yə nisbətinə CY-nin də FY-ə nisbətinə bərabərdir. CD var, x/3-dür. FB-ni 9-x götürmüşük. DE-yə ilə EB-ə bizə lazım olmayacaq, amma CY-ni bilirik, 3-dür. FY-ni bilirik, x-dir. Burdan x-i rahatlıqla tapa bilərik. x2/3x = 27-3x-ə x kvadrat - 6x - 27 = 0-a kökləri olacaq. Toplayanda müsbət 6 verməlidir. 9-la -3. Vuranda da -27 və x-in qiymətini tapırıq ki, 9a bərabərdir. x-in qiyməti 9-a bərabərdirsə a toplayıq müsbət 6-dır bu. Vuranda bir tərəfə keçirdənə müsbət 3x verir. Onda işarələri düz yazaq. x1 bərabərdir mənfi -9 toplayana -6 verməlidir. Vuranda -27 3. Mənfi -9 almır. X-i tapırıq ki, x 3-ə bərabərdir. İndi kvadratın e, kvadrat yox. FCD üçbucağının sahəsi lazımdır. FCD-nin. E, mən burdan şəklin üzərindəkiləri siləcəm. FCD üçbucağını fərqləndirək. FCD-ni fərqləndirək. Görək FCS-də hansı üçbucaqdır? Həmin üçbucağın da sahəsini tapmaq üçün CD tərəfi bizə məlumdur, kvadratın tərəfidir. Kvadratın tərəfi də x/3 götürmüşdük. X-in qiyməti 3dirsə 3+3 6 verəcək. Deməli kvadratın tərəfi, yəni CD tərəfin uzunluğu 6-dır. Bəs CD-yə çəkilən hündürlüyü də tapsaq, CD-yə çəkilən hündürlük DS bucağı körbucaq olduğundan onun uzantısına çəkilə bilər. Na h deyək. HD ilə kvadratın tərəfi ilə yenə üst-üstə düşür. 6-ya bərabərdir. Aşın da qiyməti 6-ya bərabərdirsə sahəni tapa bilərik. S bərabər olacaq. S bərabərdir 1/2 na e, h deyək. Demək, DC vursun FH o da bərabərdir 1/2 6 vursun 6 cavab verir 18. Variant olacaq B variantı. 292 Şəkildə verilmiş ABCD düzbucaqlıdır. AFKL kvadratdır. AEV bucağı ilə CEV bucağı bir-birinə bərabər olarsa, həmçinin AR də D-yə bərabərdirsə, CN-in AD-yə nisbətini tapın. CN-in AD-yə nisbətini üçbucaq BCED-dən istifadə etməklə tapacağıq. CE-yə ilə CB-nin nisbətini tapsaq, elə CN-in AD-yə nisbətini tapmış olarıq. 292-də Deməli, CY/AD = CY/AD = bərabərdir. Həmçinin CY/BS çünki AD ilə BS bir-birinə bərabərdir. CY-nin də BS-yə nisbəti, əgər BC bucağını bir alfa ilə işarə etsək, nə bir alfa desək, onda olacaq ə, demək kotange alfa. Bir çiq katetin qarşı katetə nisbəti kotange alfa. Bəs alfa bucağını necə tapa bilərik? Mən burada görürəm ki, bucaq demək L A K ilə K A F bir-birinə bərabərdir. Çünki A F K L kvadratdır, A K da kvadratın diaqonalıdır. Kvadratın da diaqonalı onun bucağını yarıya bölür. 45 45. Digər tərəfdən də əgər burada D F-lə A B bir-birinə paraleldirsə, çarpaz bucaqlar var. Adlarını qeyd edək. E A B ilə D E A bucağı çarpazdır. Yəni D A bucağı da 45 dərəcədir. Biz 45 dərəcəli bucağın qonşu bucağını təyin edəcəyik. A E C-ni 180-dən çıxırıq 45-i, alırıq 135 dərəcə. Bucaq B E A ilə bucaq B, C-nin cəmi də 135-dir. B-yə də həmin bucağın təm bölənidirsə, 135-i bölməli ikiyə ki, həmin B-yə B-yə A bucağını, yəni alfa-nı təyin edə biləyik. Alfa bərabər olacaq 67.5. Demək biz nəyi hesablamalıyıq? Kotangez 67.5-i. Burada da ə, dərəcə azaltma düsturlarından istifadə edəcəm ki, arqument 2 dəfə böyüsün, yəni 2-yə vuranda tam bucaq alınacaq. 1 - 1 + kosinusun sinusun nisbəti 1 + kosinus 2 alfa, yəni 135 dərəcə bölünsün 1 - kosinus 135 dərəcə. Bu düsturdan istifadə edirik, bərabərdir. 67.5 dərəcədə müsbət olduğu üçün bu kökü müsbət götürəcək. Yəni həmin düsturu da burada qeyd edək. Qeyd kotangens alfa bərabərdir plus minus kök altda 1 e, plus kosinus 2 alfa bölünsün 1 minus kosinus 2 alfa. Aha. Bərabər olacaq. İndi qiymətləri qoyub hesablayaq. Kosinus 135 dərəcə mənfi kosinus 45-ə bərabərdir. 1 - kosinus 45 çevirməklə alırıq. 1 + kosinus 45. Kosinus 45 dərəcə də qiymət alacaq 2 e, kök altda 2. 1 - Kök altında 2 bölünsün 1 + 2 də kök altında altı 2. Sadələşdirsək kökün altında alırıq. 2 də 2lər e, gedəcək məxrəcdəki 2 - kök altında 2 bölünsün 2 + kök altında 2. Sonra e, burdan da məxrəci irrasional aldən azad etsək 2 də 2 e, - kök altında 2-nin kvadratı alınır. Bərabərdir 2 - kök altında 2 bölünsün kök altında 2 olacaq kök altı 2 - 1. Cavabımız olacaq E variantı 292-də. 293. Şəkildə verilmiş ABCD kvadrat, ED a bucağı beta, DC bucağı alfa, AB 5, AY 5 kök altı 2 olarsa alfa + beta cəmini tapın. Buradan biz AC diaqonalını çəksək AC diaqonalı çəkəndə görük ki Kvadratın da diaqonalı məlumdur ki, a kök altı 2-yə bərabərdir, əgər tərəf 5 a-ya bərabərdirsə. Bizdə tərəfi 5-i veribsə, onda AC-nin uzunluğu olacaq 5 kök altı 2. Belə çıxır ki, üçbucaq AEC bərabər yanlıdır, çünki AE ilə AC bir-birinə bərabərdir. Ə, bucaq CAB bucaq CAB AC diaqonal olduğuna 90 dərəcəni yarıya bölər 45 dərəcədir. Bucaq B ye AS, A isə ye AS, ha, ye AS bucaq YAS da bərabər olacaq 45 dərəcə ilə qonşu bucaq olduğuna 180 - 45, yəni 135 dərəcə. Dedik ki, bu üçbucaq bərabər yanlıdır. Bərabər yanlıdılsa bucaq e, demək ACY A C E bərabərdir bucaq A E C-yə. O da bərabərdir 180 - 135 / 2-yə, yəni 22.5-ə. -yə. Qeyd edə bilərsiniz, şəkil üzərində 22.5, 22.5. Bəs burada FAC bucağı neçə dərəcə idi? FAC-də diaqonalla yarıya bölünüb 45 dərəcə verdi. İndi istifadə etsək ki, üçbucaq FAC-dən üçbucaq FAC-dən deyə bilərik ki, bucaq A F A F Y F təpəsindəki xarici bucaqdır və özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. 45 ilə 22.5-in cəmi. Nə aldıq? 67.5-dir. Digər tərəfdən də əgər istifadə etsək, üçbucaq D Y F-dən üçbucaq DEF-dən də deyə bilərik ki, DEF-dən eyni zamanda bucaq AFE həmin üçbucağın da F təpəsindəki xarici bucağıdır. Yəni özünə qonşu olmayan alfa və beta bucaqlarının cəminə bərabərdir. Belə çıxdı ki, AFE alfa + beta-ya bərabərdir. Həmçinin AFE 67.5-ə bərabərdir. Yəni biz alırıq ki, alfa + beta elə 67.5-ə bərabərdir. Cavabımız olacaq 67.5 variant olur B variantı.